Salam hörmətli forum izləyiciləri. Bugün forumumuzun növbəti günüdür və bugün bizim qonağımız Nərgiz xanım Hüseynovadır. Nərgiz xanım kliniki psixoloq, eyni zamanda hal-hazırda kliniki psixoloq üzrə Karvasarski İnstitutunun təkmilləşmə proqramını da eyni zamanda bitirir. Eyni zamanda Azərbaycanda MDR terapevtlərdən biridir. MDR terapiyanın mütəxəssislərindən biridir. Hal-hazırda da MDR terapiyasının aktiv məşğul olur. Artıq uzun bir müddətdir psixoloq kimi fəaliyyət göstərir və öz təcrübəsindən bağlı da səhər canlı qoşulmamızda ətraflı məlumat verdi. İzləməyənlər təkrar qoşula bilər. Bugün Nərgiz xanım MDR terapiya ilə posttravmatik panik atakların müalicəsini çalışacaq sizə çatdırsın və effektiv üsullarını sizinlə paylaşsın. Təşəkkür edirəm. Buyurun Nərgiz xanım, artıq söz sizindir. Salamlayıram hamınızı, bütün iştirakçıları və Kənan müəllim sizi. Çox təşəkkür edirəm ki, mənə bu platformada yer ayırmışsınız və mən də öz və bilik bacarıqlarımla insanlarla bölüşəcəm. Bilirəm ki, burada çoxlu psixoloqlar var, psixoterapevtlər var. Bu sahədə oxuyan, təhsil alan insanlar var və düşünürəm ki, bugünkü təqdim etdiyim panik atakda EMDR terapiya çox marağa səbəb olacaq və çox faydalı olacaq. Ən əvvəl özümü təqdim edim. Siz məni təqdim etdiniz. Mən də öz tərəfimdən özümü təqdim edim. Nərgiz Hüseynova, psixoloqam. Klinik psixologiya üzrə təhsilimi bitirirəm. Kənan müəllimin qeyd etdiyi kimi Kavasarski adına institutdan. Həmçinin EMDR terapevtdən və EMDR terapiyayla 2 ildir məşğulam. Amma ümumiyyətlə psixoterapiyayla artıq 14 ilə yaxındır ki məşğulam. Burada həm supervizyalar almışam, həm şəxsi terapiyalar keçmişəm, həm hər zamanda üzərində işləmişəm. Və bugün bu haqda düşünürəm ki, danışmaq mənim üçün çox qürurludur. Çünki sənətimi çox sevirəm və daim üzərində inkişaf etməyi sevirəm. Bundan əlavə demək istəyirəm ki, bir yada deyim, Kənan müəllim də bilmirdi bunu. Həmçinin mən psixanaliz oxumuşam 3 il və bu mənim biliklərimi daha çoxaldı. Mən psixanalizdən əvvəlki mən professional səviyyədə və indiki mən arasında çox böyük fərq görürəm. Bunun üzərindən EMDR da gələndən sonra doğrudan da çox işimdə çox rahatlıq hissələmişəm və istəyirəm ki, bununla bölüşüm, insanlarla bölüşüm. Nərgiz xanım, çox özür istəyirəm, olar bir dənə də əlavə edeyim. İndi yadıma düşdü. Doğrudan da psixanalizlə bağlı səhər demişdiniz, təkrar yadımdan çıxdı. Mən də bunu səhər öyrəndim, daha öncə bilmirdim. Amma Nərgiz xanım eyni zamanda tək bu sahələrlə yekunlaşmır. Mən qeyd eləmişdim bir dəfə ki, hətta bədii əsər üzrə bədii film ssenarisi belə yazıb və o ssenarinin də müəllif hüquqlarını da təsdiq almışdı və biz bununla paylaşmışıq. Ona görə yaradıcılığı yalnız psixologiyadan məhdudlaşmır, eyni zamanda çox sahəli məlumata və təcrübəyə sahibdir. Bəli, çox sağ olun Kənan. Mənim çoxdan olmuş işte ona görə o işi saxladım diye. Yadımdan çıxmaq istəyirəm. Hər dəfə mənim yadıma salırsınız. Burada yazıblar ki, səsiniz gəlmir, amma düşünürəm ki, cavablar var və səs gəlir. Yəni səs gəlməyən insanlar orada bir naushnik var, bir də ki, bir o digər düymə var. Onu bir dənə zəhmət olmasa bassınlar və davam edirik. Bugün mən panik atakda EMDR terapiya haqqında danışmaq istəyirəm. Nədir ümumiyyətlə panik atak? Birinci, mən panik atak haqqında danışmaq istəyirəm. Çünki son zamanlar bir çox insanların əziyyət çəkdiyi bir həyəcan pozuntusudur, təşviş pozuntusudur. Və bir çox insanlar kimi müraciət edəcəyini bilmirlər. İllərlə dərman terapiyası alırlar, amma bunun heç bir effekti olmur. Müəyyən vaxt effekti olur, insanlarda hisslər azalır, yəni özlərini biraz rahat hiss eləsələr də, amma nəticə etibarilə dərmanı saxlayan kimi yenidən həmən hallar qayıda bilir. Ümumiyyətlə, panik atak nədir? Gəlin birinci buradan başlayaq. Panik atak qəflətən gələn bir təşviş halıdır. Təşviş, qorxu. Burada 13 simptom var panik atakda. Bu 13 simptomlar birdən-birə halın dəyişməsi, birdən-birə gələn sürətlənmiş ürək döyünmə, titrəmə, tərləmə, nəfəs almada çətinlik, boğulma, ondan sonra sinədə ağrı hissi, ürək bulanma və qarın pozuntuları, yəni psixosomatika da burada özünü göstərir, başgicəllənmə.
titrətmə və ya istilənmə halları, sonra iynə batma hissi və yuxarı və aşağı ətraflarda hissiyatın olmaması, yəni bu insanlar his, özlərini hiss etmirlər. Ondan sonra depersonalizasiya və derealizasiya nə deməkdir? Özünü şəxsiyyət kimi görmür, hiss etmir və məkanı görmür, hiss eləyə bilmir. Və həmçinin əsas simptomlardan biri isə nəzarəti itirmək və ya dəli olmaq qorxusu. Yəni, belə bir qorxular yaşayırlar. Ona görə də bu halların nə olduğunu başa düşmədiklərinə görə təzyiq qalxır, ürək döyünməsi çoxalır. Onlar ilk növbədə əlbəttə ki, ürəklərində olan problemdən şübhələnirlər. Amma kardioloqa müraciət edirlər və kardioloji yoxlanışdan keçirlər, amma ki, heç kardioloqa deyirlər ki, yəni ürəkdə heç bir qüsur yoxdur. Ondan sonra təzyiq daha çox qalxdığına görə nevropatoloqa müraciət edirlər, amma çox uzun müddət vaxt itirirlər. Amma ki, bunları yoxlanmaqları düzgündür, çünki yəni, bu hallar əgər yoxdursa, onda uca şübhələnmək olar ki, bu da oradan da panik ataqdır. Və bir çox dərman qəbulu edən insanlar sonradan terapiyaya gələndə dərmanı atmaqdan qorxurlar. Çünki düşünürlər ki, dərmanı atsa psixoterapiya heç bir nəticə əldə edə bilməyəcəklər. Amma demək istəyirəm ki, qətiyyən belə deyil. Dərmansız müalicəsi var EMDR panik atakların və bu da EMDR terapiyadır. Bundan əvvəlki vaxtlarda biz panik atakı eşidəndə, panik atak sözünü eşidəndə terapiyatlar özünü çaşqınlıq keçirdirdi. Müəyyən tapşırıqlar verirdi, evdə eləsin filan, amma diqqətini başqa yerə yönəltsin. Kognitiv terapiyadan istifadə edirdi, amma bu heç də bugünkü EMDR qədər effektiv vermirdi. Ona görə mən indi EMDR ümumiyyətlə nə deməkdir? EMDR deyirik insanlar açıqlaması nədir? EMDR göz hərəkətləri vasitəsilə duyğusuzlaşdırma və yenidən emal prosesidir. Və bu terapiya istiqaməti artıq 30 ildir ki, tədqiq edilir. 30 ildir, 87-ci ildən bura tədqiq edilir. Və bunun yaradıcısı haqqında danışmaq istəyirəm. Kim idi onun yaradıcısı? Francis Shapiro, amerikalı bir ədəbiyyatçı olub, hətta çox psixoloq olmayıb, onun psixoloq ixtisası olmayıb. Bu literatur olub, bu ədəbiyyatçı olub və ədəbiyyat haqqında dissertasiyası da olub, dissertasiyalar yazıb. Və bir gün bu xərçəng xəstəliyinə tutulur, xərçəng xəstəliyinə müalicə alır və həmən bu xəstəlik bunu düşünməyə vadar edir. Və o həmən o xəstəlikdən müalicə alır və eyni zamanda psixoterapiya ilə maraqlanır. Pasiv psixoterapiya haqqında oxuyur və bir şeyə heyrətə gəlir ki, bir şey onu heyrətə gətirir ki, o deyir ki, texnologiya bu qədər irəli getmiş bir dövrdə insanlar necə olur ki, öz beyni və bədənləri üzərindən heç bir irəliləyiş etmirlər. Yəni, öz beyin və bədənimizə heç bir biz hakim ola bilmirik. Yəni, bu onu heyrətə gətirir və bunun üzərindən işləməyə başlayır. Bu haqda düşünür, bu haqda oxuyur və o Norman Cousins'ın psixoneuroimmunologiya haqqında kitablarını, siz maraqlansanız Norman Cousins kim olub, ona deyirlər ki, ölümə gülən insan, ölümü güldürən insan, belə bir adı var, əgər siz Google-da yazsanız çıxacaq, Norman Cousins, yəni bu kimdir? Bu immundan autoimmun xəstəliyinə düçar olmuş bir insandır, hansı ki özünü artıq ölümə doğru gedən yolda, artıq yataq xəstəsinə çevrildiyi bir müddətdə özünü xoş filmlərə, komediya filmlərinə baxa-baxa müalicə etmiş bir insandır. Və Francis Shapiro onun kitablarını oxuyur, başa düşür ki, bəli, bizi xəstəliyə gətirən səbəblərin ən böyüyü stressdir. Onu başa düşür, yaxşı, burada bir bağ var, yaxşı, bəs necə edirik ki, biz bunu aradan qaldırıq, yəni bunun yollarını qaldırır və bir dəfə parkda gedərkən, parkda gəzərkən göz hərəkətlər etməyə başlayır, yəni baxır ağaca, bu tərəfə baxır, o tərəfə baxır, negativ düşüncələri olur bunun və bir də hiss edir ki, həmən negativ düşüncələri birdən-birə azalmağa başlayır.
Və o hətta öz kitabında yazır ki, birdən-birə mən gördüm ki, gözlərim sağa, sola, yuxarı, aşağı, diaqonal üzrə hərəkət etməyə başlayır və bu məni yaxşılaşdırır, rahatlaşdırır. Və bunu müşahidə edib, gedib öz dostları ilə bunu etməyə başlayır, eksperimentlər eləməyə başlayır birinci dostları ilə. Ondan sonra dostlar da deyirlər ki, müəyyən bir hadisədə fokuslananda, müəyyən bir hadisəni düşünəndə və göz hərəkət edəndə onlarda yaxşılaşma gedir. Və başlayır bu barədə seminarlar verməyə, psixoloqları bura cəlb eləyir və psixoloqlar da öz üzərlərində bunu edirlər, üzərlərində imkan verirlər ki, onu etsin, tədqiqat aparsın və görürlər ki, doğrudan da bu insanlara kömək edir. Və bu getdikcə bu EMDR sürətlənməyə başlayır, inkişaf etməyə başlayır və yayılmağa başlayır. Və indi EMDR terapiya dünyada çox məşhur bir terapiya növüdür və çox istiqamətləri var. Çox istiqamətlər dünyada yayılıb, yəni assosiasiyalar var. İstiqamətləri yox, assosiasiyalar var. Və həmçinin də Azərbaycanda assosiasiyası var. Və artıq 2 ildir biz EMDR terapiya ilə məşğuluq. Doğrudan da çox heyrətamiz nəticələrimiz var. Doğrudan da insanın həm şuur altına açır, həm o situasiyanı götürür, həm hər hansı bir dərk olunmalara gətirir, çıxardır. Və nə deyir? EMDR terapiya nə deyir? Bizə nə rahatlıq vermir, nə dinçliyi vermir? Emal olunmamış situasiya, emal olunmamış informasiya. Biz bunu əlbəttə kognitiv terapiyada da belə bir söz var idi. Orqanizmin yaşaması üçün vacib olan faktor. İnformasiyanın emalıdır. Yəni, bu var idi kognitiv terapiyada və mən onu demək istəyirəm ki, EMDR terapiyada bütün terapiyalardan biz bir şeylər görə bilərik. Yəni, oradan hər hansı bir moment, məsəl üçün, sərbəst assosiasiyaları xatırladır. Məsəl üçün, mən işləyərkən insandan soruşuram, insanda sərbəst assosiasiyalar gəlir və yaxud kognitiv psixoterapiyadan fikir, fikrin emalı, bunlar kognitiv psixoterapiyadır və yaxud şkalanın yoxlanılması, bunlar kognitiv psixoterapiyadır və yaxud his, bu geştaltdır və yaxud bədən, bədəndə olan o simptomu hiss etmək. Yəni, bunlar hamısı bütün terapiyalardan götürülmüş bir momentlər var və EMDR da neyniyib? Həmən o hamısını birləşdirərək və o göz hərəkətini edərək gözün də beyinlə əlaqəsi olduğuna görə beyində olan həmən o emal prosesini daha tezləşdirir. Məsəl üçün, əgər kognitiv terapiyada biz insanın fikirlərini dəyişdirməyə çalışırıq, yəni o emal olunmamış situasiyanı onu düzgün anlatmağa çalışırıqsa, EMDR terapiyada bu daha tez baş verir. Çünki həmən o düşüncəyə biz qatılmırıq, biz ona heç bir şey demirik. İnsan göz hərəkət edərək insanın düşüncəsi öz-özünə dəyişir və insan negativ düşüncədən pozitiv düşüncəyə gəlir çıxır. Necə eləyirik? Bir, qısa bir situasiya üzərindən mən bunu izah edeyim ki, insanlara çatsın və yaxud əgər imkan olsa, yəni bir yarım saatlıq da belə bir praktika edə bilərik ki, insanlar daha artıq bunu yaxşı başa düşsünlər. Məsəl üçün, əgər belə bir situasiyanı götürək, mən çıxıram, küçədə gedirəm və birdən-birə it mənim üstümə hücum edir. Bu it mənim üzərimə hücum edəndə nə baş verir? Mən qorxu hissi keçirdirəm. Çox yüksək emosiya keçirdirəm, stres keçirdirəm. Və həmən o stres, həmən o qorxu mənim beynimdə qalır. Və gələcəkdə digər vaxt mən küçə ilə gedərkən uzaqdan bir it gəlir. Və onun mənimlə heç bir işi yoxdur. O nə mənə hücum etmək istəyir, nə mənə hürmək istəyir, heç bir şey etmək istəmir. Ancaq mən artıq qorxu keçirdirəm. Deməli, nə baş verir? Mən həmən iti görəndə digər hadisə yadıma düşür və digər hadisə həmən bu qorxunu yaradır. Halbuki burada bu itin heç bir günahı yoxdur. Yəni, əsas bizim beynimizdədir, həmən emal olmamış situasiya. Və EMDR terapiyada həmən o emal olmamış situasiyanı emal edəndən sonra artıq insan rahat şəkildə it də görsə sonradan, yəni həmən o tətikləyici situasiya artıq onu narahat etmir. Belə gedir. Adı Norman Cousins. Həmən autoimmün xəstəliyindən əziyyət çəkən insan soruşlar burada. Yaxşı, panik atakda necə işləyirik biz bunu?
Panik atakın səbəbləri nədir ümumiyyətlə? Mən son vaxtlar hansı səbəbləri panik atakı yaradacaq, o haqda mən axtarmışam, oxumuşam və günah və həmçinin də pasientlərlə işdə belə bir artıq bir nəticəyə gəldim ki, insanlarda yaşanan qorxu hadisələri və həmçinin günahkarlıq hissi ilə olan hadisələr insanda panik atakı yarada bilir. Burada bir çox səbəblər var, ama səbəblərdən biri də bunları görmüşəm. Bəzən insanlarla həmən o qorxulu hadisələr işləyirik və insanlarda yüngülləşmə baş verir və onlara mən sual verirəm ki, günahkarlıq hissi harda keçirmişsiniz? Yəni, əgər EMDR-la işləyirik və görürəm ki, daha yüksəkdədir, hələ də düşmür həmən o şkalada, o bölgüdə həmən o rəqəm düşmürsə, ona sual verirəm. Günahkarlıq hissi ilə bağlı bir hadisə olub mu həyatınızda? Əlbəttə ki, insan, bir çox insanlar deyirlər ki, yox, çünki günahkarlıq hissi ilə bağlı əlbəttə ki, biraz insan boynunu alması biraz çətin olur, amma bir neçə müddətdən sonra ortaya çıxır ki, doğrudan da elə bir hadisə baş verir ki, insan doğrudan doğru günahkarlıq hissi keçirir. Və həmən günahkarlıq hissini biz yığışdırandan sonra da insanda daha çox rahatlaşma baş verir. Ondan başqa, panik atakda necə işləyirik? Panik atakdan, əgər panik atakla müraciət etmiş insan varsa, EMDR-la necə işləyirik? Ümumiyyətlə, EMDR keçmişdəki hadisələri birinci işləyir. Sonra indi bizi narahat edən hadisələri işləyir, sonra gələcəklə işləyir. Yəni, keçmiş, indi və gələcək. Amma panik atakda necə işləyirik? Panik atak belə hadisələr olur ki, məsəl üçün, bu hadisə işlənməmiş qalıb. Məsəl üçün, COVID-dən sonra, COVID vaxtı qorxub insan, çox zaman, yəni son zamanlar COVID-lə bağlı olduğuna görə bu misalı çəkirəm. COVID-dən sonra insanlarda panik atak daha çox keçirməyə başlayıblar. COVID-də insan qorxub, bu hadisəni işlənməmiş keçmişə gedə bilmirik. Ona görə, birinci COVID-lə bağlı hadisəni işləyirik və ondan sonra keçmişdə yaşanan qorxulu hadisələri, günahkarlıq olan hadisələri işləyirik və beləliklə də rahatlaşma baş verir. Deməli, bu günə qədər yaşanan, insanın beynində, yaddaşında qalmış qorxulu hadisələr, keçmişdə yaşanan qorxulu hadisələr, bugün yaşanan qorxulu hadisələr və gələcəkdə yaşanan qorxulu hadisələr işlənir və insan rahatlaşır. Rahatlaşan, ondan əlavə, digər fikirlər, əgər hər hansı bir qorxulu fikirlər varsa, məsəl üçün, sonuncu dəfə panik atak olan pasientlə işimizdə, yenə də gəlir o həmən xanım, panik atak televizora baxdığı yerdə tutub onu ilk dəfə və indi həmən otağa girə bilmir. Həmən otağa girə bilmir, televizora baxa bilmir. Niyə görə? Çünki beynində belə bir informasiya var ki, mən orada pis olmuşdum, mənim orada halım pis olmuşdu. İndi həmən o fikirlərin üzərindən işləyirik. Ondan başqa panik atakla, əgər siz işləyəcəksinizsə, mən indi peşəkarlara müraciət edirəm. Burada nələrə fikir verməliyik? İkinci dərəcəli mənfəət. Yəqin ki, belə bir sözü işitmişsiniz. İkinci dərəcəli mənfəət. Bu, psixoanalizdə işlənən bir Freud-un kəlməsidir. O ortaya çıxarıb. Və ikinci dərəcəli mənfəətli panik atakın ikinci dərəcəli mənfəəti olmasını da ortaya çıxartmışam. Bu, son pasientlərimlə olan işlərdən ortaya çıxıb. Məsəl üçün, ər tərəfindən sevgi almayan qadın. Ümumiyyətlə, ikinci dərəcəli mənfəət nə olan şeydir? Birinci, onu izah edeyim. İkinci dərəcəli mənfəət xəstəliyin bizə sərf edilməsidir. Məsəl üçün, hər hansı bir xəstəliyim var, mən ondan qurtarmaq istəyirəm şuurla. Amma şuuraltı olaraq həmən xəstəlik mənə sərf etdiyinə görə mən xəstə qalıram. Buna deyilər ikinci dərəcəli mənfəət. Əlbəttə, belə bir sual ola bilər ki, necə ola bilər ki, insan öz xəstəliyindən hər hansı bir nəsə əldə etsin. Və bu çox məntiqə uymayan bir şeydir, amma belə hallar var. Çünki şuuraltı, əgər şuuraltıya bu sərf edirsə, onda mən həmən xəstəliyimdə qalıram. Şuuraltı bizi idarə etdiyinə görə. Belə bir pasiyent haqqında da danışmaq istəyirəm.
bir çox illər bundan qabaq hələ heç yenicər terapi ilə də məşğul olmurdum. Bir qadın müraciət etmişdi və bu qadın bədənində olan ağrılardan şikayətlənirdi. Ondan başqa yataqdan dura bilməmə, başını qaldıra bilməmə, başını qaldıranda baş gicəllənmə halları olduğundan şikayətlənirdi. İşə gedə bilməməsindən şikayətlənirdi. Və üçüncü seansda belə bir məlum oldu ki, bu qadın bu həyatının bir dönəmində, bir neçə il bundan qabaq anasını itirmiş, yəni stres keçirmiş. Anasını itirəndən sonra, bir neçə müddətdən sonra onun həyat yoldaşı onu başqa qadınla tərk etmişdir. Başqa qadının yanına getmişdir. Və qadın əməliyyat keçirmiş. Əməliyyat keçirdəndən sonra həmən həyat yoldaşı ona geri qayıtmışdır. Və burada psixika nə başa düşdü? Psixika nə götürdü? Psixika belə başa düşdü ki, deməli, əgər mən xəstə oluramsa, deməli, mənim ərim o zaman mənim yanıma gələcək. Və psixika belə olduğu müddətdə bunu başa düşdüyü, bunu özlüyü üçün götürdüyü müddətdə xəstəlik onda qalır. Ta ki, bu şuur altından şuura gəlməyəcək. İnsan xəstələnir, xəstəliyin səbəbini bilmir, bədəni ağrıyır, insan həkimlərə müraciət edir, həkimlər deyir ki, sizdə heç bir şey yoxdur. Ancaq burada ikinci dərəcəli mənfəət var. Yəni, mən xəstə olsam, həyat yoldaşım yanında olacaq. Bu ikinci dərəcəli mənfəətdir. Və bu ikinci dərəcəli mənfəətdir. Mən son zamanlar panik atakla əziyyət çəkən, panik atak pozuntusundan əziyyət çəkən insanlarda görmüşəm. Həyat yoldaşından qayğı və diqqət ala bilməyən qadında panik atak pozuntusu var idi. Düzdür, burada digər səbəblər də var idi. Yəni, qorxulu hadisələr, müharibə dövründə keçirdiyi stres, COVID, yəni bu şeylər də var idi, amma plus ikinci dərəcəli mənfəət də var idi. Yəni, belə bir hallar çox olub pasientlər. Ona görə bu halları da diqqət yetirməliyiz, çox vacibdir. İkinci dərəcəli mənfəətdən də danışdıq və psixosomatik panik atak tək panik atakla da ola bilər ki, panik atak olsun, ola bilsin həm panik atak, həm də agorafobiya olsun. Agorafobiya da nədir? Açıq yerlərdən qorxu. Açıq yerlərdən və yaxud insanlar çox olan yerlərdən qorxu və yaxud bayra çıxa bilməmə, tək bayra çıxa bilməmə qorxusu. Bu həm panik atakla bir ola bilir, həm panik ataksız tək də ola bilir. Yəni, bu kimi hallar da əlbəttə ki, EMDR terapiya vasitəsilə həll olunur. Yəni, belə bir hallar həll olunur. Və mən indi buradan ikinci dərəcəli mənfəət kondisyon pozğunluqdur. Kondisyon pozğunluq, bəli. Kondisyon pozğunluqdur. Bir də istəyərdim ki, əgər insanlarda belə bir maraq oyatdısa bu EMDR terapiya növü, əgər istəsəniz belə bir eksperiment də keçirdə bilərik burada. Yəni, yüngül bir şey götürə bilərik. Məsəl üçün, hər hansı bir fikri götürə bilərik və bu fikri burada işləyə bilərik. Əgər belə bir istəyiniz varsa, biz bunu burada plus işarəsini istəyiriz, işarəliyin və biz onu keçirdək. Əla. Onu da keçirdək. Yaxşı. Panik ataka, yox, deməli biz neyəcəyik? Biz çox ağır bir şeyləri götürməyəcəyik. Çünki çox ağır bir şeyləri biz götürsək, EMDR nədir? EMDR-da bu hissləri biraz qaldırır. Və burada 210 nəfərin iştirak etdiyini nəzərə alsaq və şəxsi terapiya olmadığını nəzərə alsaq, mən sizə kömək etməyə bilərəm. Ona görə yüngül bir şeylərə götürə bilərik ki, sizdə emosional hal çox da yüksəlməsin. Burada bir əl qaldırmışlar, ona cavab vermək istəyirəm. Buyurun. Kənan müəllim, burada Pərvin Rızayeva. Mən yandıra bilmədim. Aha. Salam, axşamınız xeyir olsun. Öncəliklə çox təşəkkür edirəm bu cür dəyərli bilgiləri bizimlə paylaşdığınız üçün. Mən sualım daha doğrusu
fikrim belə olacaq ki, özümlə bağlı. Yəni, səhv etmirəmsə, dediniz, hansı bir problemdən deməliyik, yəni onun çözümü olacaq, yəni səhv anlamıramsa. Yox, deməli, neyini? Yox, problem deməyəcəyik. Biz hər hansı bir fikri fikirləşəcəyik, negatif fikir, amma bu çox ağır bir fikir olmamalıdır. Uşaq travması olmamalıdır. Niyə? Çünki burada 210 nəfərin iştirak etdiyinə görə və seansda olmadığımız üçün mən sizə kömək etməyə bilərəm. Çünki emosiyalar qalxacaq EMDR tərəfində, biraz qalxa bilər. Ona görə yüngül bir şey götürmək lazımdır ki, hər hansı bir fikir. Biz onun üzərindən işləyək. Aha, mən misal, məndə ən çox nə olur? Məndə ən çox itirmək qorxusu olur. Yəni, məsələn, bu fərq etmir. Yəni, nə olur olsun, istər ailədə olsun, üzr istəyirəm, ailə qurandan sonra valideynlərimdən uzaq bir yerdə qaldığım üçün ən çox valideynlərimdən başladı bu. Əslində, bunun kökü var, sadəcə olaraq valideynlərimlə ortaya çıxdı. Daha sonra müəyyən tədrislər aldıqca tədrisi verən insana qarşı düşünürdüm ki, mən biliyimi itirə bilərəm. Bu itirmə qorxusu həyatımın hər bir alanında mənə təsir edir. Yəni, istər bu əşi olsun, insan olsun, ailə üzvüm olsun, fərq etmir və mən bundan bir növ, yəni, qurtula bilmirəm. Yəni, bundan biraz əziyyət çəkirəm. Aha, Pərvin xanım, deməli burada siz dediniz ki, bunun kökü var və kökünü bilirsiniz və mən də bilirəm ki, burada kök var. Amma bugün biz bunu işləyə bilmərik. Çünki kök travmatik hadisə ola bilər və bu travmatik hadisəni biz burada həll eləməyə bilərik və siz yarımçıq qala bilərsiniz. Ona görə o hadisəni götürməyin, çox xahiş edirəm, onu seansda həll elə bilərsiniz. Burada bu çətin həll olunar. Yüngül bir şey, məsəl üçün hər hansı bir fikir. Yəni, mən bacarmıram, məsəl üçün, bax, belə bir fikirlər. Yəni, yüngül fikirlər, zaman ağır fikirlər götürməyiz. Bəli. Aha, misal, onda ikincini də deyim. Biraz çoxdur, mən bir-bir deyəcəm. Onda ən çox məndə, məsələn, bir televizora mı baxıram, telefona bir adi SMS gələndə, gəldiyində çox bir tez-tez döyüntü olur. Yəni, mən hər hansı bir insanla söhbət edərkən o insanın anidən verdiyi reaksiya, qorxaq biri deyiləm, sadəcə olaraq ani reaksiyalardan, adi telefona gələn SMS-lərdən, zəngdən belə mən, yəni, ürəyim tez-tez çırpınmağa başlayır və bu bilmirəm nədəndir. Aha, deməli belə, var panik atak, var ümumi həyəcan pozuntusu. Ola bilsin, sizdə ümumi həyəcan pozuntusu var. Yəni, sizdə tam panik atak deyil, ümumi həyəcan pozuntusu. Və bunun da səbəbləri var. Yəqin ki, hardasa uşaqlıqdan ola bilər. Aha, bunun da kök qaynağı ola bilər. Bəli, bəli. Yəni, hər bir şeyin, bugün yaşadığımız hər bir şey, simptomatika, hamısı kökləri keçmişdən gəlir. Çünki bizim yaddaşımız heç nəyi unutmur. Biz bugündə yaşayırıq, belə düşünürük, amma bizim yaddaşımız həm keçmişdən, həm də gələcəkdə yaşayır. Aha, anladım. Çox təşəkkür edirəm, Nərgiz xanım. Buyurun, burada əllər var. Buyurun, suallarınızı verin. Buyurun, Kamiləm, sizdədir deyəsən səsləri açmaq. Bir dəqiqə mən açım, sadəcə sizdə də var. Məndə də var. Mən prosto vururam, açılmır nəsə. Deyir ki, papraşit, kruçit. Elə siz papraşit, kruçit eləyirsiniz, sonra da həmənki şəxs özü açır. Vəfa xanım, siz mikrofonunuzu açıqdan. Aha, yaxşı, başa düşdüm, Kamiləm, çox. Çox sağ olun, axşamınız xeyir, Nəcis xanım. Salam. Çox sağ olun bu efir üçün, xüsusən mənim üçün çox faydalıdır, çünki uzun müddətdir bu panik atakdan əziyyət çəkdiyim üçün. O dediklər bizim bütün dönəmlərdən keçmişəm. Əvvəl fərqinə varmaq, sonra həmin xəstəliklə manipulə eləməklə müəyyən terapiyalar da almışam. Sadəcə olaraq, son olaraq düz bəzi problemlər qalıb. Mən yol gedəndə, metro maşınımızdan uzaq bir yol gedəndə, bir-iki dəfə belə panik atağım tutub yolda. Ondan sonra ümumiyyətlə yol getmirəm. Düzdür, məsələn, olduğum otaqda tuturdusa, bu krafatda yatmırdım, o birisində keçib yatırdım. O şeylər olurdu. Onların özümü ona məruz qoyaraq altından çıxmışam hardasa. Amma o yol getməyi uzun müddətdir, bir ilə yaxındır. Ya özüm üçün konforlu alan yaradıram, nəsə xüsusi bir adam seçirəm ki, ancaq onunla gedib gələ bilərəm də. O da hər halda mümkün olmur. Belə kapriz insan olursan, çıxıb məsəl üçün avtobusla gedin, neyiniyim. Sadəcə olur, onu bilmirəm necə aradan qaldırım. Özü çox oxumuşam, şuur, şuur altı, hamısın, biraz aydınlaşdırmışam, nə niyədir. Sadəcə olur, onu heç cür düzəldə bilmirəm, mələkir. Siz bunu nə yolla müalicə etmişsiniz?
Özdeş müalicə etmişsiniz, yoxsa bir terapiya almışsınız? Terapiya almışam. Terapiya almışsınız və kömək edib. Amma sadəcə bu qalır. Bayra çıxa bilmirsiniz. Digər insanın köməksiz bayra çıxa bilmirsiniz. Yox, bayra çıxıram. Sadəcə uzun yol gedə bilmirsiniz. Yad bir adamla uzun yol gedə bilmirəm. Ola bilsin, burada hər hansı bir məqam qalıb, hansı ki, siz onu işləməmişsiniz, emal etməmişsiniz. Bax, onu işləmək lazımdır məhz. EMDR terapiyle bunu gözəl etmək olar, amma qorxunun üstünə getməklə, məruz qalmaqla da eləyə bilərsiniz, kognitiv terapiyle. Aha, aydındır, çox sağ olun. Çox sağ olun. Sonra Aytaç. Buyurun, Aytaç. Salam, Nərgiz xanım. Salam. Nərgiz xanım, deməli mən də kimisə yadında birdən pis qalaram, kimisə məndən bir inciyə olar deyə elə düşüncələr olur. Həmin anda elə hiss edirəm ki, panik ataq yaşayıram. Necə keçirdirsiniz panik ataqı? Necə bir simptomlar olur? Yəni, necə deyim, təzim qalxır, baş gicəllənmələri olur. Deməli, siz düşünəndə bu gəlir, düzdür? Bəli, bəli. Başqa zaman gəlmir, onda düşüncə üzərindən işləyəcəksiniz. Çünki panik ataq heç bir hadisə nəticəsində olmur. Panik ataq birdən qəflətən gəlir. Yəni, hadisə heç bir tətikləyici olmur. Hadisələr keçmişdə yığılıb qalır. Amma siz deyirsiniz ki, siz düşünərkən olur. Ona görə bu düşüncənin üzərindən işləmək lazımdır ki, bu düşüncə sizi orada nə düşünürsünüz ki, bu nə ola bilər ki? Yəni, onun üzərinə gedin. Mən onun yadında pis qalsam nə olacaq? Bax, bu sualı özünüzə verə-verə həmən qorxunun üzərinə gedə bilərsiniz. Hətta bu sualın nəticəsi, cavabı çox qorxulu olsa belə, onun ardıca gedin və siz artıq beyninizin üstünə gedərək həmən o negativ düşüncədən azad ola bilərsiniz. Çox sağ olun, Nərgiz xanım. Buyurun. Burada ad yoxdur, amma iPhone yazılıb. Ona sual vermək. Aha, buyurun. Salam, axşamınız xeyir. Salam, buyurun. Məndə panik atak səbəbini bilmirəm. Təsəvvür edin ki, birdən-birə çölə çıxdım, həyətə düşəndə mən panik atak keçirdim, tez qayıtdım evə. Skoru çağırdıq, təcil tibbi yardım çağırdıq. O təcil tibbi yardım çağırana qədər artıq mən düzəldim. Onlar yenidən gedəndə eyni hal məndə təkrarlandı. Sonra başladı məndə kürək ağrısı. Kürək ağrısı da artıq məndə qorxu yaratdı ki, aha, məndə nəsə ürəyimdə xəstəlik var. Sonra getdi ürəyə, heç nə çıxmadı. Amma səbəbini bilmirəm nədəndir. Bu nədən nə ola bilər ki? Yəni, aşılaya bilmirəm özümdə ki, nədəndir? Hər hansı bir hadisələr. Hadisələrə baxın. Həyatınızda qorxulu və stresli hadisələrə baxın. Harada hadisələr yaşamışsınız? Məndə birinci kursda dolmuşdu. Sadəcə avtobusun içində minəndə gördüm ki, ürəyim getdi. Sonra o sıxıntı məndə yenə olmuşdu. Onda bilmirdim ki, o panik ataqdır. Sonra artıq mən indi, yəni təzəliksəm bu panik ataqı, yəni bu ilin yanvarında keçirəndə araşdırdım ki, həkimə gedəndə də artıq həkim mən ürəyimi yoxladı. Dedi, ürəyində heç bir problem yoxdur. Sən nevrozun başlanğıcı panik ataqdasan. Mən fikirləşirəm ki, heç bir düzdür, müharibə dövrüdür, COVID-di falandır deyək. Yəni, onlar heç mən, bilsiz birdən-birə oldu da, həyətə düşən yerdə gördüm, ürəyim tez-tez döyünür. Aha, mən niyə beləyəm? Çıxdım evə, dedim, da mən ölürəm. Əlimə yalım çatdım ki, ölürəm. Amma tapa bilmirəm nədəndir. Bax, bir yax dediyimiz kimi, qəflətən gəlir. Hadisələr baş verib, hadisələr baş verib müəyyən müddət. Hadisələr baş verib, beyində emal olunmuyor və sonra artıq bu simptom kimi ortalığa çıxır. Yəni, burada siz həmən o hadisələrə bir fikir verin. Hətta bugün sabah yox, dünən yox, hətta lap keçmiş, uşaqlıq, orada qorxulu səbəblər ola bilər. O hadisələrə baxın. O hadisələrdən tapacaqsınız. Çox sağ olun. Amma mütləq terapiya seansları almalısınız, əgər belədirsiniz. Yəni ki, tək EMDR biraz eləmək çətin olmur. Ya, əvvəl daha çətin idi. İndi idarə eləyə bilirəm. Aha, idarə bilirəm. Nəfəsi düzgün almağı. Özümü baxıram ki, aha, mən nəfəs alıram. Aha, ürək döyüntülərdir. Nəfəsi saxla, tənzimə düşəcək. Hər şeyi səslərcə eşidirsən qaydasındadır. Keçəcək bir dəqiqə başımı qarışdırmağa çalışıram ki, bu keçici bir haldır. Deyim ki, 5 dəqiqə, 10 dəqiqə keçir. Amma sadəcə kürək ağrısı olur deyə, həmin momentdə mənə qorxu gəlir. Aha, mən infarkt keçirirəm. Deyəsən, mən infarkt keçirəm. İndi onu da idarə eləməyə çalışıram ki, infarkt keçirən insanlar, məsələn, nəfəs ala bilmir. Amma sən nəfəs ala bilirsən. Ürəyinə bax, ürəyin qaydasındadır. Ağrılar hansı yöndə olur? Yəni, infarktı da mən araşdırmışam ki, yəni bu da deyil. Sadəcə həmin anda sinirlərim sıxılır, deyirəm, ayda yenə panik atak keçirirəm, deyəm. İdarə eləyə bilirəm, amma yəni həyatıma diskomfort yaradır da bu.
Əlbəttə diskomfort yaradacaq. İnsanı bütün haldan hala salır. Siz çox yaxşı vurguladınız. Panik atakda əsas məsələ kontrolü tutmaqdır. Yəni biz bilməliyik ki, bu panik ataktan heç kim bu vaxtacan ölmür və ölməyəcək. Əsas məsələ bunu bilmək lazımdır. Ondan sonra həmən kontrolü tutmaq və nəfəs hərəkətləri etmək çox yaxşıdır. Burada panik ataqla əziyyət çəkən insanlar çoxdur belə görürəm. Ona görə bir-iki dənə istəyərdim texnika deyim ki, siz bilirsiniz, çox gözəl, amma digər insanlara da yəni deyim ki, deməli ilk növbədə nə edirik? İlk növbədə özümüzü ələ almağa çalışırıq, özümüzü kontrol etməyə çalışırıq. Mən buradayam, əlim, ayağım, başım hamısı yerindədir. Bu depersonalizasiyanı aradan qaldırmaq üçün ki, mən varam. Bunu birinci bu özümüzü sakitləşdirir. Sonra məkanı baxırıq ki, biz hardayıq. Onu kontrol etməyə çalışırıq. Ondan sonra nəfəs hərəkətləri eləyə bilərik. 4, 7, 11 nəfəs texnikası var. Məsəl üçün, bax, 4-ə qədər nəfəsimizi alırıq. Bax, belə sayırıq. 4, 4-ə çatdıq. Sonra 7-ə qədər nəfəsimizi saxlayırıq. 5, 6, 7. Bax, indi mən saxlamışam nəfəsimi. Ondan sonra 8, 9, 10, 11 sayında isə nəfəsimizi veririk. Yəni bunu bir neçə dəfə etdikdən sonra həm beyinə gedən həmən o uqlikislı qaz deyirlər, onun qarşısını alırıq. Həm də ki, kontrol eləyə bilirik və beləliklə də panik atak bizdən uzaqlaşmağa başlayır. 4, 7, 11. Ondan sonra evdə məsəl üçün ağ rənglə şeyləri saya bilərsiniz kontrol tutmaq üçün. Stol, nə bilim, bu qırmızı rəngdə, ağ rəngdə. Yəni bunları sayanda siz artıq kontrolü tuta bilirsiniz. Amma bəzən olur, elə insanlar olur ki, o qədər həyəcanlı olurlar, o qədər qorxurlar ki, onlar hətta kontrolü də tuta bilmirlər. Yəni bax bu da var. Amma əsas məsələ odur ki, beyninizə salın ki, mən ölməyəcəm. Yəni panik ataktan ölüm yoxdur. Birinci bunu beyninizə salmaq lazımdır. Bir də ki, bir şeyi vurgulaya bilərəm, zəhmət olmasa. Bir də ətrafda həmin momentdə, yəni həmin dəqiqədə kim olsa yanlarında, çalışsınlar ki, yəni o insanlar əvvəlcədən desinlər ki, həmin panik atak üçün. Məsələn, mən tutanda anam gəlirdi mənə, baxa, ağarmısan, ürəyin tez-tez döyünür, o da daha da məni panikaya salırdı. Mən deyirdim ki, o da, amma ətrafdakılar, məsələn, indi tutanda mən mamaya demişəm ki, anama demişəm ki, mənə eləmədi, dinən ki, sakitliyi keçəcək, sakit ol, sakit ol. Yəni ətrafdakıların da sənə qarşı münasibəti ev olmalı. Aldı ki, normal bir şey kimi. Əgər ətrafdakılar, sən ürəyin tez-tez döyünür, sən nəfəs ala bilmirsən, rəngin ağarıb, təzgin düşdü və yaxud da qalxdı deyəndə, bu daha da insanı yəni mənfiyə salır da, elə bilir ki, həmin an öldürsün. Yoxdur, həyat bitdi. Yəni, ətrafdakılardan da çox şey asılıdır. Bəli, ətrafdakılardan çox şey asılıdır. Siz bunu yaxşı vurguladınız. Bəzən ətrafdakılar panik atak keçirdənin halını bilmirlər, başa düşmürlər və deyirlər ki, iradə gücünü möhkəmləndir. Sən zəifsən deyəm. Zəif insanlar da belə olur, amma elə deyil. Yəni bu insan özündən asılı deyil. Özgüvəni ilə asılı deyil. Yəni heç bir şeydən asılı deyil. Ona görə bu insanı doğrudan da başa düşmək, yanında olmaq və buradasan, hər şey yaxşıdır, hər şey kontrol altındadır, indi keçəcək. Və nəfəs hərəkətləri etmək. 4, 7, 11, bəli, burada soruşdur. 4, 7, 11 nəfəs hərəkəti edirik. Özümüzü baxırıq, yoxlayırıq, ətrafımızı baxırıq. Birinci kontroldür. Ondan sonra yavaş-yavaş artıq panik atakın keçməsini hiss edəcəksiniz. Bir də bir şey demək istəyirdim. EMDR terapiyada, təşəkkürlər üçün demək istəyirəm. EMDR terapiya necə işləyir panik atakla? Birinci, ilk dəfə 3-4 seans, 2-3 seans məsəl üçün. Bir həftədə 2-3 seans edirik, sonra isə həftədə bir dəfə edirik. Nə üçün? Çünki birinci, ilk dəfə çox güclü həmən o panik ataka doğru gedirik, onu zəiflədirik və ondan sonra isə beyinə buraxırıq. Beyin başlayır özü emal etməyə. Yəni, bax, qaydası budur. Sonra burada suallar var, bəlkə onları oxuyum, yoxsa əl işarələrini birinci cavab verək. Buyurun, Dilara xanım. Dilar xan, buyurun, sizin mikrofonunuzu yandırdım. Buyurun. Salam. Salam, Nərgiz xanım. Çox şad oldum. Əslində, vermək istədiyim suallara siz və xanım bir yerdə cavab verdiniz. Yəni, sualım əsas ondan ibarət idi ki, yəni, biz necə bilə bilərik ki, yanımızdakı insan panik atak keçirir ki, ona ilk yardımı necə göstərə bilərik? Bunu sual vermək istəyirdim. Yəni, xanım qısa da olsa ona cavab verdi. Sizi ilə bərabər təşəkkür edirəm. Yaxşı, çox sağ olun. Deməli, sualınıza cavab verildi. Ondan sonra buyurun, Kəmalə xan.
Burada belə bir sual var ki, panik atakda epilepsiyadakı tutma vaxtı nə qədərdir? Panik atakla epilepsiya tamam başqa-başqa şeylərdir. Panik atak 2, 3, 10 dəqiqə, yarım saat hətta 45 dəqiqə ola bilər və sonra insanı buraxır və insan halsızlaşır. Amma epilepsiya tamam başqadır. Epilepsiyada insanda ürək getmə olur, dil qatlanma olur. Yəni bu kimi onların fərqləri var. Sonra Kemal Hanım siz cevap verdiniz yoksa kimisi mən buyurun yandırıram Kemal Hanım buyurun. Axşamınız xeyir Nərgiz Hanım necəsiz? Nərgiz Hanım siz bir sualım olacaq mən COVID qorxusu yaşayıram. Demək bu COVID qorxusu məndə elə COVID xəstəliyini keçirdəndən sonra artıq yəni məndə o panik ataklar yaşayıram mən onu və hər an hər dəqiqə mən fikirləşirəm ki mən yenə yoluxa bilərəm mən yenə xəstələnə bilərəm və daha doğrusu bunu ağır keçirdiyim üçün istəmirəm yəni o şeyi təzədən yaşamaq o halları yenidən yaşamaq və bu hər an hər dəqiqə mənim beynimdədir hətta ki elə olur ki mən düşünürəm ki çox vaxt bayıra çıxmayayım, bəzi işlərimi təxirə salım və yaxud da ki, məsəl üçün, bəzi yerlə getməyim ki, yəni yoluxmayım, xəstəm. Yəni bu qorxu elə mənim içimdədir və bundan qurtulmaq istəyirəm, amma bacarmıram. Hələ bacarmıram. Gəlin burada düşüncələr. Bəli, burada siz çox böyük qorxu keçirmişsiniz. Bəli, bütün COVID keçirən insanlarda bunu müşahidə etmişəm. Yəni sonradan müraciət edənlərdə müşahidə etmişəm ki, o boğulmalar, o həmən o qorxu, həm evdəkiləri keçirtmə qorxusu, bunlar insanların beynində oturur qalır və sonra doğrudan da belə bir qorxular yarada bilər. Ona görə nə edirsiniz? Siz düşüncə ilə gedin. Yəni, COVID olsam nə olacaq? Axı, mən bu suala cavab verim. Bir yaxın xanıma demişdim, həmən qorxunun üzərinə gedin. Həmən qorxunun üzərinə gedin və həmən məntiqi cavabları almağa çalışın. Hətta lap qorxulu olsa belə gedin həmən onun üstünə. Və bir də bir tərəfdən də özünüzə cavab verin ki, siz artıq COVID olmuşsunuz və sizdə antitellar var. Yəni, bu tərəfdən ona yanaşın. Yəni, düzgün, irrasional düşüncə ilə, yox, rasional düşüncə ilə baxın. Baxın, mən bu yaxınlarda bir xanım gəlmişdi, amma mən COVID xəstəliyini keçirmişəm, keçən il dekabr ayında, yəni bir ildir, elə bu vaxtlar, keçən bu vaxtlar xəstə idim. Və mənim yanıma noyabr ayında bir xanım gəlmişdi və o şikayəti var idi, ipoxondriya var idi onda, bədən xəstəliklərdən qorxurdu. Bədəndə xəstəlik axtarırdı, həkimlərə gedirdi, heç bir şey yox idi. Hər dəfə simptomlar yaşayırdı və dedi ki, mənim 37-38-39 dərəcə qızdırmam var. 3-4 gündə 39 qızdırıram. Belə bir hal olmuşdu, məndə belə bir pasiyent olmuşdu ki, psixoloji olmuşdu onun temperaturu və işləmişdim, keçmişdi. Mən dedim, yəqin bu da ipoxondriyaya görə bunda qızdırma qalxır. Və işlədik bunu ilə, çox böyük travmalar var idi, bir seans mənə saat yarım balaca bir otaqda insanla oturdum, işlədim. Və digər seanslara gəlmədi, gələn həftə gəlmədi və 2 həftədən sonra mən də bunun nigaran qalmışdım bu xanımla, amma bir də gördüm, yazdı və yazdı, dedi ki, mən COVID imişəm o gün. 39 dərəcə temperaturla COVID insan oturub mənimlə üzbəyəz, amma mən xəstələnməmişəm. Yəni, siz artıq Kemal xan xəstələnmişsiniz. Yəni, bu tərəfdən yanaşın ki, siz xəstələnmişsiniz, sizdə antitellar var. Ona görə xəstəlik tutulmayacaqsınız. Nə qədər bu fikirləri beyninizə salsaz, yəni digər fikirlər gəlir, irrasional fikirlər. Siz deyin ki, artıq mən xəstələnmişəm, sağalmışam, antitellar var. Bu tərəfdən yanaşsaz, birinci qorxunun üzərindən gedəndən sonra, bu tərəfdən yanaşsaz və beyninizə bu fikirləri yükləsiniz, artıq bu qorxudan qurtulmuş olacaqsınız. Yəni, dediyim kimi, 39 dərəcədə temperatur, COVID, oturub qabağımda, balaca otaq, saat yarım mən ondan işləmişəm. Amma ki, xəstələnmədim. Bir aydır artıq, bir ay keçib mən xəstələnməmişəm. Ona görə var, belə olur. Nə qədər beyninizə salsaz, o qədər də sizi incidəcək. Beyninizdən yığışdırın, yeni fikirlər qoyun, yeni toxumlar əkin və nəticəsini görəcəksiniz. Çox sağ olun, minnətdaram sizə. Buyurun. Toprasi, Skuliçi, Çıxayəli xanım, buyurun. Burada yazılarda yazır, çox üzr istəyirəm, mən yazılara oxuyub cavab verə bilmirəm. Çünki əl işarələri həddindən artıq çoxdur. Sakitdə mən də sual verirəm. Xəyli xanım, buyurun. Axşamınız xeyir, ilk öncə hər birimizi salamlayıram.
Mən xarakterdə çox sakit, yəni sakit deyəndə ki, yəni hisslərimi içində yaşayanam, belə çox bildirən insan deyiləm. Sizin yəni dediyiniz o panik atak, o dediyiniz sindromları, onun hamısı məndə var idi, hansı 3 il bundan qabaq. Aman keçib getmişdi. Amma bəlkə də mövzunuzdan xaricdədir mənim dediyim sual. Yəni bilmədiyim çünki nə hiss keçirdirəm, nə xəstəlikdir. Ona görə yəni sual vermək istəyirəm sizə. Bir ildir ki, yəni mən mamamı itirmişəm. Ondan sonra dəyişilmişəm. Yəni özümdən asıl deyil. Yəni iki övladım var. Onların əvvəl onlara nağıl danışa-danışa, yəni onların uşaq kimi idim də. İndi istəmirəm nə ailə, uşaq, heç nə istəmirəm də. Yəni belə qəribə bir insana çevrilmişəm. Bununla əlaqəli, yəni bu nə keçirdirə bu panik atakdımı, yəni amma əvvəl keymə falan vardı, dilim keyirdi, bədənim keyirdi, elə bir şeylər vardı, amma indi olur ya, amma ara sıra elə bir şeylər olur, amma belə bir şeylər olur. O da mən qorxudur, istəmərəm də. Ay. Xəyala xanım, deməli siz qeyd etdiniz ki, ananızı itirmişsiniz və bir il bundan qabaq olub. İnsan itki, buna deyirlər ki, itki ilə iş. İtki ilə iş necə olur? İnsan birinci həmən hadisə baş verəndə insan inanmır. İkinci stadiyada insan inciyir və insanları günahlandırmağa çalışır, həkimləri günahlandırmağa çalışır. Sonra gedir, üçüncü stadiya aqressiya. Kimisə günahlandırır, sən günahkar, həkim də günahkar, mənəm günahkar. Yəni bu stadiyaya gedir. Sonra gəlir depressiv stadiya, insan sakitləşir, ölümlə barışır və ondan sonra isə yeni həyat xəritəsi özü üçün qurur. Yəni siz bu etapları keçməlisiniz. Bilmirəm indi siz hansı etapdasınız. Ola bilsin bəlkə siz həmən o depressiv etapdasınız. Bu depressiya vaxtı, müddəti biraz uzana bilir hər zaman. Məsələn, elə insan var ki, 2 ilə itkini atlata bilir. Elə insan var ki, 4 ilə atlata bilir. Elə insan var ki, məsəl üçün hamımızdan uzaq, evladını itirmiş insanlar ümumiyyətlə depressiyadan çıxa bilmirlər. Yəni, ona görə siz ola bilsin ki, həmən o depressiya müddətini indi yaşayırsınız. Amma bir tərəfdən də başa düşməlisiniz ki, uşaqlarınız var. Bəli. Mənim amam, yəni mənim üçün yəni həm dost kimi idi, uşaq kimi idi, yəni o özü də xəstə idi. Yəni mən heç kimi günahlandırmıram, elə bir hiss yoxdur məndə. Sadəcə ani olduğuna görə deyirəm, yəni ola bilər ki, yəni bunları da itirmək, ailəmi, uşağımı itirmək qorxusu da belə bir yaşaya bilər. Uzaqlaşıram. Yəni şuur altı ola bilərmi belə bir şey? Bəli. Deməli ani olub. Deməli xəstə olmayıb ani olub. Hə, başa düşdüm. Ani olanda isə ümumiyyətlə insan həmin o stadiyaları keçmədi. Onun üçün tamamilə həmən o proses emal olunmur. O bir yax deyirdi ki, hadisə baş verdi, emal olunmadı. Və insan həmən qorxunu artıq uşaqları üçün, uşaqlarına keçirdə bilər. Bəli. Mən vaxtınızı alıram. Yəni, mən ani moment elə bir çöktüm və birdən-birə, yəni, hər bir şey məni qıcıqlandırır da. Yəni, çox sakit insanım, heç bir şeyə reaksiya verən insan deyiləm. Deyildim də daha doğrusu. Amma indi hər şey məni qıcıqlandırır. Yəni, onların elədiyi balaca bir şey də məni çox qıcıqlandırır ki, niyə belə elədilər? Elə bilirsiniz, heç emosiyalarını göstərə bilməyən insanlar daha çox nevroza məruz qalırlar. Amma bax, sizdə oturub həmən o emosiyalar, keçirtməmsiniz o hissləri, içəridə keçirtməmsiniz. Ola bilir insan ağlaya bilmir, çıxarda bilmir və həmən hissləri indi uşaqlara qarşı aqressiya kimi göstərirsiniz. Orada həmən o itkinlə işləmək lazımdır. Məndə məsəl üçün bu yaxında qız vardı, indi də davam edir terapiyasını. 12 yaşında atasını itirib. Atası can verəndə o gözünün qabağında atasının diş qıcaması yadında qalır və biz onu işlədik ki, qız dişini qıcıyırdı və diş qıcanmasından azad ola bilmirdi. Deyib ki, həmən hadisəni orada qalıb, orada yaşayıb. 12 yaşında qalıb. İndi 18-19 yaşı var, amma hələ də bu diş qıcanma onda qalıb. Yəni sizdə də belə bir hal ola bilər ki, yaşamamısınız o hissi. Hisslərinizi boşaltmamısınız. Bir də həmən hissləri verirsiniz, bax bu aqressiv şəkildə. Hə, yəni mən ağlaya da bilmədim də, yəni. Ay, sağ ol. Vot, yaşamamısınız. Ona görə deyirlər ki, həmən hadisəni yaşamaq lazımdır. Təşəkkür edirəm, sağ olun. Buyurun, xoşdur. Şahin. Buyurun, Şahin. Şahin Allah verdiyib. Buyurun, yandırdım mən mikrofonu. Axşamınız xeyir, mənim sualım belədir. Deməli, panik ataklar dərman preparatlarından istifadə eləməlidirlərmi, ya yox? Və psixodrama, panik atağın müayinəsində psixodrama metodu nə dərəcədə rol oynayır?
psixodrama. Mən psixodramanı panik atakda sözün düzü istifadə etməmişəm. Psixodramanın orada effektiv olduğunu düşünmürəm. Dərman müalicəsiz panik ataktan qurtarmaq olar. Dərman nədir? Dərman sadəcə olaraq həmən hissləri aşağı salır. O qorxu hissini, o həyəcanı falan aşağı salır. Amma o içəridə ki, o yaşanmamış, o hadisələr ki var, his imal edilməmiş hadisələr ki var, onlar panik atakda davam elətdirəcəklər. Əgər məndə məsəl üçün oğlan var idi, 6 il panik ataktan əziyyət çəkib və hər gün dərman qəbul edib, amma heç bir nəticə yoxdur. Və gəldi 5-6-7 seansı ondan biz həmən o panik ataqla sağollaşdıq. Yəni o deyirdi ki, mən 6 il ömrümü itirmişəm. Yəni, bilsəydim, mən çoxdan gələrdim. Yəni dərman terapiyasının o qədər effekti yoxdur. Var, insanlar var hansı ki, onunla müalicə alıblar, bəli deyiblər. Bəlkə panik ataqın müddəti keçib, bitib, o da ola bilsin. Amma dərmanla 10 illərlə, 6 illərlə dərman içib sağala bilməyən insanlar var. Belə bir şey soruşmaq istəyərdim sizdə. Mən hal-hazırda Ukraynada praktik psixologiyanı öyrənirəm. Burada belə bir fikir irəli sürürlər ki, bir hadisə, bir travma 3 il müddətində əgər özü məhv olub gedirsə, yəni unudulursa, unudulur. 3 il ərzində unudulmayıbsa, bunun artıq psixoloqun yanına gedib müayinə eləmə, yəni meta, hansısa bir metodla bunu müayinə eləmək lazımdır. Bu doğrudurmu, yoxsa travma olan gündən mi psixoloqa müraciət olunmalıdır? Sizin fikrinizi bilmək istərdim. Bilirsiniz necə olur? Elə hadisələr olur ki, insanlar gəlir, məsəl üçün, müraciət edilir ki, və deyir ki, həmən hadisə çıxır ortalığa. Və deyir ki, məsəl üçün, 9 yaşında baş verib hadisə. Deyir ki, bu oldu, çoxdan keçib, çıxıb gedib, belə yadımda deyil filan. Amma işləyəndə çıxır ki, çox gözəl də yadındadır. Ağlayır insan, hiss keçirir, bədəndə həmən duyğularını hiss eləyir. Amma elə insan da var ki, məsəl üçün biz indi onu həmən situasiya salanda insan deyir ki, yox, məndə artıq heç bir hiss yoxdur. Bu o deməkdir ki, bəli, hadisə emal olunub gedir. İndi kimdəsə 3 il gedir, kimdəsə görürsüz 9 yaşında insandır, amma 45 yaşında terapiyaya gəlib hələ də var. Yəni demək olmaz ki, məhz 3 ilə keçib gedir, yatan çıxır. Yəni bunu deyə bilmərəm. Amma hər hansı bir his, yüksək hissli hadisələr hər zaman beynimizdə qalır. Bu necə ki, telefon olur. Telefona video yüklənir, şəkillər yüklənir və sonra başlayır error verməyə, hər hansı bir problemlər yaranmağa. Eləcə də bizim beynimiz. Yüksək hisslər, yüksək emosiyalar, hadisələr heç yana getmir. Hamısı beynimizdə yığılır, sonra müxtəlif simptomlar kimi ortalığa çıxır. Təşəkkür edirəm. Çox sağ olun. Buyurun, Şahin. Bir dəqiqə. Yusif Cavidan. Belə bir. Alo. Bəli, bəli, buyurun. Axşamınız xeyir, Nərgiz xanım. Axşamınız xeyir. Sərbəst sizə qulaq asıram. Mənim neçə vaxtı panik atak deməzdən canımda qorxuluğum var çoxdur. Bilirsən, bir qapı tıqıldananda tıqıldayır, məsələn, döyülür. Belə diksinirəm, dik atılıram. Məsələn, anam incə otağa girdi. Evdə ikimiz, anam da, mənim də. Belə dedim, pisim Allah, bu nədir belə? Yəni, bu 7 dəfə çıldağa getmişəm, inanın. Yəni, qorxuluğumu götürmüşəm, canımdan çıxıb da, yaxşı yerə özdə. Hələ də canımda o qorxuluq var, dik atıram. Belə qapı, o nədəndir bilmirəm, harada belə qorxmuşam. Bilirsiniz, çıldaqla bu məsələlər həll olunmur. Deyirsiniz ki, 7 dəfə getmişsiniz, yaxşı yerə getmişsiniz, amma o, demək ki, həll olunmayıb. Yəni, qorxu, bu qorxu nədən yaranıb, nədən sonra belə olmuşsunuz, o hadisəyə diqqət yetirin, o işlənilməlidir. Nədən sonra belə oldu? Hər hansı bir birdən-birə qəflətən eşitdiyimiz hər hansı bir situasiya və yaxud hardasa qorxmuşsunuz. Bax, belə nəsə olub sizin həyatınızda. Yadımda deyil, o dəqiq yadımda deyil, amma uşaq vaxtı da qorxularım, fobiyalarım. Orada mənim da yalan nə deyim, artıq neçə illərdir ki, psixoloji dəstəyim var. Allah çox şükürlər olsun ki, yəni köməyi də dəydi mənə xeylaq. Yəni o laf dəyir, amma axırıncı dəfə harda belə qorxmuşam. Heç inanın özüm də xatırlamıram. Harda belə bu dərəcədə, yəni 7 dəfə getdim, gəldim, hələ də tam canımın çıxdı eşidən kimi, yəni dik atıram. Ola bilsin uşaqlıqda hardasa ilişib qalıb şuur altında. Onu axtarıb tapmaq lazımdır. Hə, düz deyirsiniz, düz deyirsiniz. Belə. Təşəkkür edirəm Nərgiz xanım. Buyurun. Var olun. Başdır. Çox sağ olun. Çox sağ olun sualınız üçün. Buyurun Nərgiz xanım, Mehdiyeva Nərgiz. Yandırdım. Salam. Salam, salam. Yandırdım da, yox.
Buyurun Nərgiz. Salam. Əvvəla hər şey üçün çox təşəkkür edirəm. Çox gözəl mövzuya toxunmuşsunuz. Mən universitetdə müəlliməyəm və universitetdə ilk işlədiyim dövrdə iki nəfərin bilmədən dərsə girdiyim vaxt bilmirdim. Tələbələrdən iki nəfərin epilepsiyası vardı və həmin anda tələbələrim baş verdi və mənim dərsimdə. Amma tələbələrdə heç bir məlumatım yox idi ki, o tələbələrin məsələn, epilepsiyası var. Tutdu və mən həmin anda özümü itirmədim. Həmin anda yanımda başqa bir müəllimə də var idi. Məsələn, o özünü itirdi, çox panik oldu. Hətta o da onlar sırasına qatıldı. İki tələbə bir-birinə baxaraqdan olurdu. Birinin ürək getməsi var idi, digəri də ona baxaraqdan görürdü halı pisdi. Avtomatik olaraq o da ürək gedirdi və mən bu hadisələri yaşadıqca dəfələrlə oldu. Sonra bildim ki, bunların epilepsiyası var. Amma həmin anda məndə heç bir proses baş vermədiyi halda ki, heç bir şey hiss eləmirdim. Həmin anda kömək eləyirdim, yardım eləyirdim. Məsələn, onların dil qatlaması vardı, onları tuturduq, saxlayırdıq, həkim çağırırdıq və yaxud da naşatır spirtini ayıldırdıq. Amma 3 gün sonra mən onun əziyyətini çəkirdim, özüm pis eləyirdim, çox hədsiz pis eləyirdim. Bunun səbəbini hal-hazırda bir tələbəmdə də görürəm. Bir tələbəmin də epilepsiyası var. Artıq onlar, o tələbələr məzun olub gediblər. Onlar müalicə də aldılar, düzəldilər də. Amma mən hələ də o gözümün qabağına getmir. Amma indi hal-hazırda bir tələbəmdə baş verəndə həmin gün olmur. 2-3 gün sonra mən özümü dəhşət çox pis eləyirəm. Nə ilə əlaqəlidir, bunu bilmirəm. Yadıma düşür, pis oluram, özüm ağlamaq tutur. Amma həmin anda olmur. Həmin anda özümü qətiyyən itirmirəm. Nə, baş verən hadisələrin heç birində həmin anda özümü itirmirəm. Nərgiz, ola bilər ki, siz o momentdə o ki, affektiv halda belə kömək etməyə cəhd göstərmişsiniz və qorxunu hiss etməmişsiniz. Amma ola bilsin ki, qorxunu yaşamışsınız və içinizdə qalıb. Və nəinki qorxunu, hətta o negativ emosiya da, negativ bir... Mən çox qorxan insanam hər şeydən. Məsələn, adi itdən qorxanam, məsələn, itin yanından keçə bilməm. Pişik qorxumu yemmişəm, əvvələ pişikdən də qorxurdum ki, toxuna bilmirdim, amma o yemmişəm artıq. İtdən də yavaş-yavaş qorxmağa, yeməyə çalışıram. Yanından keçirəm, yəni keçdikcə özümü sakitləşdirməcəm. Amma ki, belə deyim ki, o tələbələrə hadisə baş verəndə birinci çağırılacaq müəllimə, məsələn, deyirlər ki, Nərgiz xanım, siz gəlin də bilirsiniz artıq bunları nə etmək lazım. Amma heç bir proses baş vermir, qorxun və yaxud da yanında kimsə xəstələnsin, nəhəsə hadisə baş versə, həmin anda olmur. Halbuki çox qorxaq insanam. Məsələn, maşında qabaqda oturarkən bir maşın keçərsə yanımdan və yaxud da hansısa bir qəza hadisəsi baş versə, çox diksinərəm. Amma ki, o hadisədə heç özümə də şey qəribə gəlir ki, yəni bunların heç birində qorxmuram. Amma 2-3 gün sonra özümü çox pis hiss edirəm, narahat hiss edirəm, ürəyim sıxılır. Özüm də narahat insanım. Həmin tələbələrlə tez-tez dəfələrlə, çünki ömrü həyatımda görməmişəm, yəni bu hadisələrin baş verdiyini. Tələbələrdə gördüyüm üçün dəfələrlə soruşuram, narahat qalıram. 3 gün sonra özümə əziyyət çəkirəm. Ürəyim sıxıntı baş verir, məsələn, bu şeylər olur. Stres halı keçirdirsiniz, bilmədən bəlkə də qorxu yaşayırsınız və sonra halınız pis olur. Və bu əlbəttə ki, keçmişdən gəlib. Keçmişdən beyninizdə qalıb, ola bilsin ilk dəfədən hətta qala bilər. Bəli, ilk dəfədə çox böyük hadisə baş vermişdi, çünki bilmədiyim, yəni tələbəm bilmirdim o xəstəlik var deyə. Hətta yıxılarkən ayağımı qarşıya vermişdim, qızın başı ayağıma düşmüşdü. Çünki düşməsəydi, yer kafel idi, başı çox pis yaralanacaqdı və stola dəyəcəkdi, stolun tini var idi. Mən ayağımı həmin halda stol, təkərli stol idi, qabağa verdim, ayağımdan saxlamışdım. O stres hələ də gözümün qabağında, amma sadəcə indi də onlar baş verəndə 3-4 gün sonra da həmin anda heç bir şey hiss eləmir. Heç bir şey. Hı-hı. Amma daha sonra ürəyim sıxılır, pis oluram, ağlamaq istəyirəm. Yığılmış, qalmış həmin o emosiyalardır, enerjilərdir. Onları işləmək lazımdır. İstəyirsiniz, həmin o şeyin çəkilini çəkə bilərsiniz və görüb toğlaya bilərsiniz. Və yüngül bir variant. Baxın, görün, o sizi kömək eləyər, yoxsa yox. Çox təşəkkür edirəm. Minnətdaram. Çox sağ olun, sağ olun. Hı-hı. Burada psixoloq Nəzrin xanım. Axşamınız xeyir. Axşamınız xeyir. Seminara görə təşəkkür edirəm. Belə mənim özümdə yox, amma anamda belə bir şey var ki, o bizə həddindən çox bağlıdır. Və məsəl üçün, qardaşıma zəng eləyir, öyrənmək üçün hardadır. Birinci dəfə telefonu götürməyəndə narahat olur. İkinci dəfə götürməyəndə o rus dində deyirlər, uçuşa etsə, dıxaniyə, rusirsə, biyeniyə.
Üçüncü dəfə uju başlayır, əlləri falan əsir, dodağı quruyur, uju valokardin falan veririk də. Mən nə qədər sakitləşdirmək istəsəm də alınmır da, deyirəm bəlkə yatır falan, yenə də sakitləşmir. Bunu necə mən nə metodlarla anamı belə biraz heç olmasa rahatlatdıra bilərəm də, sakitləşdirə bilərəm. Ondan soruşun, belə bir hal baş verib, kiməsə zəng eləyib və hər hansı bir pis hadisə eşidib. Ola bilsin, bununla əlaqədar ola bilər. Həmən o əsas kök situasiyanı tapmaq lazımdır ki, haradan qaynaqlanır bunun belə nigarançılığın səbəbi? Sadəcə mənim qardaşım avariya düşmüşdü bir dəfə. Yəni, amma buna baxmayaraq, o birisi yəni mənə də zəng eləyəndə elə şey olur, yəni... Bəli, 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 o hadisə baş verib, artıq onda oturub onun beynində. Artıq sizin üçün də nigaran olacaq, o birisi üçün də nigaran olacaq. Artıq bunun beynində qalıb. Həmən o situasiyanı işləmək lazımdır. Yenə də o xanıma dediyim kimi, əgər EMDR terapiyaya getmirsiniz, seanslara getmirsiniz, ən yaxşı seansa getməyir əslində. Amma əgər seansa getmirsinizsə, həmən o şəkli çəksin, cürsün, o haqda danışsın, emosiyalarını boşalsın, heç olmasa belə özünə kömək eləsin. Hər dəfə danışanda da ağlayır da, yəni, hər dəfə. Uca neçə illər keçir, hər dəfə ağlayır. Deməli, qalıb. Söz ki, orada elə, məncə, EMDR terapiyaya gözəl təsir edə bilər. Tamam, çox sağ olun. Buyurun, siz çox sağ olun. Mira. Şəhəz. Oy. Günel xanımın deyirsən, səsini açdım. Buyurun, Günel xanım, sonra Mira verərik sözü. Aha, salam Nərgiz xanım, hər vaxtınız xeyir olsun. Salam. İlk olaraq təşəkkür edirəm həm bizi bilgiləndirdiyinizə görə və suallarımızı cavablandırdığınıza görə. Mənim sizə bir sualım var idi. Belə ki, mən özümü psixoloji olaraq biraz çökmüş hiss edirəm, amma bu çox uzun müddətli gedir və mən bunun səbəbini bilirəm. Amma bir çox yol bilsəm də bunların heç birini aradan qaldıra bilmirəm. Qısa bir səbəbi ilə bağlı deyim ki, mən universiteti bu il bitirdim. Universitet dövründə yəni çox aktiv idim həddən artıq. Almaniyadan kurs götürürdüm, ona yirdim, buna yirdim, layihələrə rəhbərliyə yirdim və bunların hamısını zövq alaraq yirdim. Daha sonra magistratura üçün 14 xarici universitetə qəbul oldum. Hansı ki, çox nüfuzlu universitetlər idi hamısı və bu xəbərlərdə paylaşıldı və s. və ilaxır. Yəni, çox yaxşı bir hal idi mənim üçün. Təqaüd qazanmışdım və düşündüm ki, İtaliyaya getsəm yaxşı olar. Daha sonra İtaliyanı seçmək istədim, amma vizə ala bilmədiyim üçün gedə bilmədim. Və bütün bu bütün zəhmətim, imtihanlardan keçməyim, intervyular verməyim biraz boşa getmiş oldu. Hətta ikinci dəfə də apply elədim vizaya, lakin vizə ala bilmədim yerdən. Və ondan sonra belə çox qəribə bir şəkildə qeyd elədiyim kimi əvvəl çox hər şeyə həvəsliydim, hər yerə apply eləyirdim, müxtəlif yerlərə gedirdim. Amma bu hadisədən sonra mənə iş təklifi eləyəndə belə mən istəmirəm ora getmək və yaxud da hansı bir iş yerinə apply edirəm. Məsələn, Sokara başvurmuşdum və seçildim, getməyim imtahanı və çox yaxşı bilirdim mövzuları, bilirdim keçəcəm. Amma sırf getməmək üçün özümə bəhanə uydurdum ki, yox, bugün bura getməyim. Amma yəni ki, əslində mən heç deyiləm də, normalda özümə apply edirəm, gedirəm. İndi isə düşünürəm ki, bu bir il ömrümdən çox boşuna gedir. Yəni ki, dəhşət dərəcədə boşa getmiş kimi hiss edirəm və heç bir şey deməyə istəmirəm. Nə tövsiyə edirəm ki, mən onu dəyişməyə? Bayaq dediyim ikinci dərəcəli mənfəətdir. Bir tərəfdən güya ki, mən istəyirəm nəsə eləmək, amma ikinci tərəfdən orada xəyal qırıqlığına uğramışam deyə heç bir şey də istəmirəm. Ona görə oturub yaşayıram. Bir tərəfdən komfort deyil mənə. Digər tərəfdən isə şuur altıma sərf edir, çünki orada xəyal qırıqlığına uğramışam, İtaliyaya getməmişəm. Bax, bunu sadəcə dərk edin, başa düşün. Görün, buraxacaq, yoxsa yox. Çünki bəzən yox, çox zaman ikinci dərəcəli mənfəəti başa düşəndə çox möcüzəvi dəyişikliklər olur. Sadəcə bunu dərk edin ki, orada mən xəyal qırıqlığına uğradım, o qədər əlləşdim, vuruşdum, hərəkət etdim və ona görə də burdan göy istəyirəm, digər tərəfdən də özüm istəmirəm. Yəni, ikinci dərəcəli mənfəət, bir danışdığımız. Onu dərk eləyin, görün, dəyişikliklər var, yoxsa yox. Çox təşəkkür edirəm, çox sağ olun. Buyurun, xoşdur. Yəni, indi Mira xanım, buyurun. Salam, axşamınız xeyir. Salam. Mənim sualım biraz fərqli olacaq. Belə deyim, məndə fərqli qorxu var. Özümü məntiqsiz olduğumu düşünürəm. Yəni, bunu düşündüyüm halda da bir çox məsələlərdə, məsələlərin öhdəsindən yaxşı gəlmirəm. Amma ətrafım, müəllimlərim, yəni hər şeyin yolunda olduğunu deyir, yəni qaydasında olduğunu deyir. Amma özüm-özümü o qədər inandırmışam ki, yəni bundan necə qurtulacaq? Aha, kim,
Kim sizə deyib ki, mən təsiz? Yəni bununla bağlı məsləhət verə bilərsiniz, nəyinəcəyimi? Aha, səsiniz gedir gəlir, ona görə mən... Əslində heç kəs heç nə deməyib, yəni aha. Ətrafım olsun, dostlarım olsun, müəllimlərim olsun. Yəni hər kəs deyir ki, yəni yolundadır da, hər şey qaydasındadır, məntiqsiz deyilsən. Amma ki özüm özümü o qədər inandırmışam ki, yəni bunun belə olduğunu düşünürəm və bir çox məsələlərdə də bu məni sanki aşağıya doğru çəkir. Məntiqsizəm. Deməli belə bir düşüncəniz var. Bu düşüncənin hardan qaynaqlandığını tapmaq lazımdır. Ola bilsin kimsə deyib məntiqsizəm deməyib deyib bacarmazsan, bacarmırsan. Yəni psixikada belə şeylər olur. Bəzən bir şeydən götürür və digər yerlərdə ortaya çıxır. Baxın, görün bu məntiqsizəm hardan gəlir? Kim deyib sizə? Hardan bu informasiyanı almışsınız? Bu emal olmamış informasiya. Çünki deyirsiniz ki, müəllimlər falan hamısı deyir ki, hər şey qaydasındadır. Acaba mən elə yapışmışam. Bəlkə bu sizi sərf edir, o da ola bilsin. Niyə görə məntiqsiz olmaq istəyirsiniz? O tərəfdən də düşünün. Amma birinci kökü tapın ki, ola bilsin kimsə hardasa, bacarıqsızsan, məntiqsizsən və yaxud digər belə bir sözləri kimsə deyib sizə. İlk dəfə ola bilsin yadınıza düşməyə bilər. Uşaqlıqdan qaynaqlana da bilər. Yəni bu şeylərə diqqət yetirin. Əsas tapın oradan hardan gəlir informasiya. Aha. Yəni belə bir şey də deyim, əvvəllər danışıq qabiliyyətim olsun, digər işlərdə olsun, yəni çox bacarıqlı idim. Amma ki son bir il ərzində hiss edirəm ki, daha da dibə çökürəm. Çünki niyə? Mira, sizin səsiniz gedir gəlir, ona görə mən cavab verirəm. Dibə doğru aparır bu vəziyyət mənim, belə deyim. Çünki siz beyninizdə onu saldıqca, düşündükcə doğrudan da o sizə təsir edir və sizi çöktürür. Ona görə onun kökünü tapmaq lazım, kök səbəbini. Hardan gəlir və oradan getməlisiniz. Burada sual olur ki, onlayn imcar olur, bəli. Onlayn üçün də xüsusi protokol var, onlayn da işləyirik. Oldu, çox sağ olun, təşəkkür edirəm cavabınıza görə. Buyurun. Sonra Milana. Yox, burada Nərgiz var. Nərgiz Cəfərova. O birinci burada dayanır. Buyurun, Milana. Salam, mən deyim. Yoxsa... Milana, Nərgiz, oy, çox üzrəm. Nərgiz közdən indi siz. Milana nəsə qabağa düşdü. O tərəfə basmaq istədim bu tərəfə. Burada mənim şüur altından yəqin gəldi. Buyurun. Milana, mən... buyurun. Nərgiz gəldi. Hə. Buyurun, Nərgiz. Mən 16 yaşım var. Məndə belə bir qorxu, diş həkimi qorxusu var məndə. Diş həkiminə gedə bilmirəm. Qabaq dişimin bir hissəsi biraz xarab olub və bu görünüşümə təsir edir, özgüvənmə də təsir edir. Yəni, dəfələrlə diş həkiminə getmişəm, amma... dəfələrlə diş həkiminə getmişəm, amma yəni heç bir müalicə almadan qayıtmışam geri, qorxmuşam. İynə hissəsi gələndə qorxmuşam. Mən 6 yaşımda belə bir hadisə baş vermişdi. Anam diş həkiminə aparmışdı məni. Orada mən bir dostumla bərabər getmişdi. O içəri girmişdi. Onun birinci o girmişdi, sonra mən girdim. Onun da qışqırıq səsləri gəlirdi oradan. Bir qorxmuşdum və istəmirdim ora girmək. Və kərbətinlə mənim 4 dənə dişimi səhv etmirəmsə çıxartmışlar və o məndə ağır travma kimi qalmışdı. Və mən yəni bunu elə bir ki atlata bilmirəm də. Neçə dəfələrlə getmişəm, üstünə gedə bilmirəm. Deməli, özünüz də bilirsiniz kök səbəbini, özünüz də deyirsiniz. Kök səbəb elə həmən o travmatik hadisədir. Onu yığışdırsaz və keçmiş, indi və gələcəklə işləsəz diş həkiminə rahat gedə bilərsiniz. MCR terapiyanı sizə tövsiyə edirəm, amma yəni burada onu eləmək mümkün olmayacaq, çünki travmadır, onu çıxartmaq lazımdır. Seansa gələ bilirsinizsə, gəlin. Nə terapiya? EMDR, bax, bugün danışdığım terapiya var. EMDR, göz hərəkətləri vasitəsilə duyğusuzlaşdırma və yenidən emal prosesi. O sizə gözəl kömək eləyə bilər. Və tez həll eləyə bilər, məsələn. Sual versəm olar. Nə versəz? Bir dənə də sual versəm olar. Buyurun, buyurun, əlbəttə. Məndə belə bir şey də var. Mən dərslərimə əvvələ çox həvəslə yanaşırdım. Sonra nə isə oldu...
çox soyuq yanaşmağa başladım. Yəni, güclə otururam onun stol başına. Əslində, istəyirəm, özüm belə istəyirəm orada otururum, dərslərimi həvəslə oxuyum, bunun üçün çalışıram da, amma alınmır. Və düzətmək üçün çox yol bilirəm, nə eləyə bilərəm, özümə fikirləşirəm, amma hərəkətə keçə bilmirəm. O neyə? Nərgiz, bax, bəzən belə emosional hadisələr keçirdirik ki, güya bir sferada olur bu hadisə. Məsəl üçün, münasibətlər sferasında. Amma gəlir bizim dərslərimizə təsir edir. Məsəl üçün, bu yaxınlarda bir abituriyent qızla seanslarım olmuşdu. Deyir ki, özü psixoloq olmaq istəyir. Lomonosov adına universitetdə bu il inşallah sənədlərini verəcək. Və deyir ki, mən tamamilə həvəsdən düşmüşəm, oxuya bilmirəm. Amma içində doğrudan da psixoloq olmaq həvəsi var. Axtardıq, tapdıq ki, əslində burada kök səbəb, münasibətlər olub. Bunda 16 yaşında, 15 yaşında və həmən münasibətlərdə emosional hal keçirdi, burada yarımçıqlıq qalıb. Və onu işləyəndən sonra həm həvəsi qalxdı, həm dərslərinə diqqət yetirməyə başladı. Yəni, sizdə hər hansı bir səbəb ola bilər, hər hansı bir situasiya ola bilər, hansında ki, emosiyalar bitməyib. Və həmən o emosiyaları bura keçirdə bilərsiniz. Və yaxud digər, yəni ki, bu bir misaldır. Yəni, sizdə ola bilsin, individualdakı başqa bir şeylər olur, hər hansı bir hadisələr olur. Onların üzərindən getməlisiniz. Çünki psixoterapiya da belədir. Bir şeydir, amma digər sferaya təsir edir. Bir qorxudur, başqa qorxulara çevrilir. Yəni, belə gedir bizdə psixikada. Anladım, çox sağ olun. Buyurun. Burada bir dənə də sual verilmişdir ki, EMDR-la siz seanslarda kök qaynağı şuuraltı dərin qazma ilə tapırsınız. Yəni, yox, EMDR-ın xüsusi qaydası var, xüsusi protokolu var. Biz bugünkü düşüncəni götürürük, negativ düşüncəni və keçmişə doğru gedirik. Bugünkü düşüncə keçmişdəki hadisə ilə sıx bağlıdır, zəncirvari bir prosesdir burada və elə tapırıq həmən hadisəni. Çox zaman hadisə 3 və yaxud 4 yaşında olur, 5-6 yaşında olur. O, belə. Və şüuraltıya gedirik, əlbəttə ki. Sonra, buyurun, Milana, buyurun. Nəhayət. Aha. Yandı. Bəli. Buyurun. Səsiniz gəlmir. Aha, buyurun. Salam, Nərgiz xanım, necəsiniz? Mən də ki, çox şükür olsun, əvvəlki kim olmur da, əvvəlki aradan halsızlıq olur məndə. Sualın əvvəlini eşitmədim. Sizə yəni, məndə qorxularım da olub, agresivlik də olub, hər şey olub. Onları getmişəm, özüm terapi almışam, məsləhət almışam. Ucu qorxularım zadım, hər şey bağlı, qorxularımı yemişəm. Prosto arada elə bir halsızlıq kimi olur. O nədən irəli gəlir, onu bilmək istəyərəm. Arada halsızlıq kimi olur. Amma qorxular yoxdur, düzdür? Yox, yox, yoxdur. Çünki özüm məsləhət almağa getmişəm. Yəni, psixoloqa zada getmişəm, belə həkimlərə zada getmişəm. Yəni, çox şükür olsun ki, qoymuram özümə yaxın. Ola bilsin, hər hansı bir emal olunmamış hadisə var. Siz hadisələrin hamısını işləmişsiniz, yoxsa ki, hər hansı bir şeylər qalıb? Hadisələrin demək olar işləmişəm, bilmirəm, nəsə arada olur halsızlıq. Yəni, olur. Çünki adətən hər hansı bir hadisə işlənməyəndə, hətta panik atakda belə, məsəl üçün, bu mövzumuza uyğun, panik atakda yenidən əgər tutursa, deməli, orada hər hansı bir hadisə işlənməyib. Bir oralara diqqət getirin. Görün, dəqiq hamısını işləmişsiniz, yoxsa ki, sotki nəsə var. Ola bilir, bir də görsən insanın yadında olmur, amma sual verəndə bir də görsən gedir çıxır şüuraltıya. Özünüzə bu sualı verin, atın beyninizə və yatın, səhər görün nə gələcək sizə. Bilirəm, bilirəm, prosto mən hamısını görmüşəm. Adim bayaqlar qızın dediyinə də qulaq astım. Mənim mamamda da o qorxu vardı. Məsələn, maşına minirdi, heç vaxt qabağa oturmurdu da. Deyir ki, qabağa oturanda maşın elə üstümə gəlir, nəsə olur. Anam, o qədər şükürlər olsun ki, o qorxusunu yendi, o necə yendi. Oturdu, dedi ki, bəs bu kimə aid, o qədər dedi. Axır gözünün önünə gətirdi ki, bu hansı vaxtda olub. Həmin vaxtda o şey gəldi, o həmin insan, o çıxdı, getdi onun qarşısından. Ondan sonra şükür Allah, indi anam maşın sürür. Yəni. Nə gözəl, əla, çox cürətli anam. Yəni, həqiqədən qorxusunu yendi də, o qorxulara yendikcə adam nə istəyir, onu eləyə bilir. Yəni, o qorxunu üzündə, içində saxlayanda qorxunu yenməlisən. Mən özüm də çalışıram ki, qorxuya şey eləməyim. O qədər mən özüm də qorxularım çox olub. Yəni, çox şükür olsun, indi yaxşıyam əvvəlkinə nisbətən. Prosto arada halsızlıq olur. Yəni, siz həm də ki, elə olur, məsələn, getmişəm də psixoloq deyir ki, sən olu bilirsin ki, sən nəzər götürmürsən, bəd nəzər götürmürsən, olu bilir ki, insanın təsiri avoravası sənə pis təkir. Məsələn, sən mülayimsənsə, o sən agresiv verir, sənin enerji alır. Yəni, ona görə deyir, cavab vermə, ya heç nə demə.
Yəni olur da insanlardan insana, yəni bilirəm. Mənim mamamda da var. Yəni o nəsildən zaten o olur elə. Bəli. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Burada bir suallara da cavab verim. İndi gedirik biz Ləman Hacıyevaya. Filan hadisə olsa nə olacaq? O suallar yox, yox, onunla getmir. Yox. EMDR-ın xüsusi qaydası var. Onunla gedə bilirik. Təəssüf ki, 4 günlük treningdir. Yəni biz onu səhərdən axşama qədər 4 gün trening keçmişik. Yəni burada onu izah edə bilməyəcəm. Və bir də onu demək istəyirəm ki, EMDR terapevtin yanına gedəndə siz onun sertifikatını istəyin. Çünki bir çox insanlar YouTube-a baxırlar, oxuyurlar, bəzi saytlarda elə EMDR terapevt adını qoyurlar. Yəni o siz onda tam effekt almayacaqsınız. Çünki bu yaxınlarda bir xanım panik ataqla mənə müraciət etmişdi və deyir ki, mən EMDR keçmişəm və şübhələnirəm ki, EMDR artıq mənə kömək eləməyəcək. Dedim, kimdən keçimsən? Deyir ki, bəs bir xanım idi, amma adını bilmirəm, sertifikatı da var idi, amma bilmirəm nə sertifikat. Yəni, biz EMDR-ı kimdən keçmişik? Şəxsən mən, İsrail EMDR Assosiasiyasının prezidenti, PhD, professor Uzi Orunla keçmişəm. Ona görə sertifikatlı EMDR terapevtlərə müraciət edin ki, belə hallara rast gəlməyəsiniz. Yəni, o panik ataqlı qızla biz, həmən o birisi psixologun verdiyi travmanda işləyəsi olduq. Yəni, düzgün işləməyib, artıq mənə də inam yoxdur və onun üzündən şübhələnirdi terapiyadan, amma yaxşı nəticə əldə elədik. Sonra Ləman Hacıyeva, buyurun. Salam, axşamınız xeyir olsun. Salam. Mənim sualım sizə buydu ki, mənim tanıdığım bir insan var. Bu insan deməli, atası anasına xəyanət edibdi. Yəni, ikinci bir ailəsi var, hətta onun övladları var. Yəni, o birinci ailəsi ilə maraqlanmır, övladı ilə. İndi bu insan da heç cürə bunu qəbul edə bilmir, hətta gələcəyə fokuslana bilmir. Yəni, deyir, bu ona çox qəribə narahatlıqlar verir, əsmələr verir, əsəb verir. Yəni, bunun öhdəsindən necə gəlmək olar? Əsəb onu... verir. Həmən hadisəni, bəli, həmən hadisəni işləyib, seansla lazımdır dərsində bunu etmək. Həmən hadisəni işləsin, nə orada çatışmır, hansı emosiyaları keçirdi, niyə qəbul etmir. Yəni, bu keçmişdə qalıb da insan. Elə bir ki, həmən o bir yaxud danışdım, qız 12 yaşda qalmışdı, atası rəhmətə gedəndə dişləri qıcıb. Bu da buna bənzər bir hadisədir. Elə bir ki, o keçmişdə qalıb, həmən hadisəni həll eləyə bilməyib, qəbul eləyə bilməyib. Qəbul eləsə rahatlaşacaq. Ona görə problem odur ki, heç cürə deyir, qəbul edə bilmirəm. Deyir, mənə heç kim kömək edə bilmir, psixiatr, hətta psixoloq da. Bilirsiniz, psixiatr bu məsələni həll eləyə bilməyəcək. Çünki dərman burada neyniyə bilər ki? Burada sadəcə psixoterapiya keçməlidir qəbul etmək üçün. Çünki heç bir dərman insana davranış öyrədə bilməz. Heç bir dərman hadisəni qavrada bilməz, qəbul etdirə bilməz. Ona görə bilmirəm hansı psixoloqa gedib, amma bəzən olur ki, bir şey də var. Psixoloqla işdə iki tərəflə iş lazımdır. Həm patient, həm də psixoloq. Əgər adam gəlirsə, mən ona kömək etmək istəyirəmsə, mən professionalam, mən mütəxəssisəm, amma adam işləmirsə, onda psixoloq ona kömək edə bilmir. Ona görə əsas məsələ o özü hazır olsun, ondan sonra psixoloqa getsin. Ona görə deyə bilmərəm ki, onun psixoloqu pis olub, yaxud olub, bu barədə heç bir şey məlumatım yoxdur. Ola bilsin, insan özü hazır olmayıb. Bax, bu məsələ var. Çox sağ olun. Buyurun. Buyurun, Məltəm Abbasova. Salam, axşamınız xeyir, Nərgiz xanım. Deməli, mənim sualım özümlə bağlı deyil, elə bir qorxularım və yaxud panik atakım filan yoxdur. Bacımla bağlıdır. Demək, bir neçə il bundan əvvəl ona ailə qurduğu ailə tərəfindən, nəysə, yəni, əslində, yəni, elə olmayıb. Sadəcə olaraq o, məsələ, geyim haqqında ona deyilirdi ki, bu sənə yaraşmır, bu filan şeyi almayaq, çox çirkinsən, sən əslində, yəni, elə deyil də, görünüşsə o deyil. Amma bilmirəm, yəni, paxıllıq idi mi, yoxsa nə idi mi, həm, yəni, o ailə tərəfindən ona aqressiya var idi, məncə, ona görə belə deyilirdi. İndi o il, bu il, yəni, bacım özünə paltar almaqda, biz israr eləməsək, o özünə paltar ala bilmir. Qorxur paltar almaqdan, deyir, yaraşmır, tez-tez bu sualı verir, yaraşmır. Biz ona israrla nəyisə aldırsaq belə, yəni, hər birimiz qadınlıqdan məlumdur ki, nə qədər biz özümüzə paltar alası oluruq. İşləyən qadın üçün daha bu çətindir. Yəni, almadan da olmur.
o çətinliyi keçə bilmir qəti sürətdə. Yəni öz yəni məsələ mən kömək eləyirəm, iş yoldaşı kömək eləyir, məsələ biraz anam kömək eləyir. Belə-belə ağlır məcburən. Ancaq ürəyincə olmur. Yenə də o şeyi neçə dəfələrlə geyinsə də yenə də deyir ki, yaraşmır, pisəm, pis görsənirəm. Çalışır ki, köhnələrlə keçinsin. Bunu necə ata bilər, necə yenə bilər? Bilirsiniz, siz danışdınız ki, ailə tərəfindən. Mən düşündüm, ər tərəfindən, amma düz ailə tərəfindən. Deməli, insanı dəyərsizləşdiriblər. İnsanın özündən özgüvənsizləşdiriblər. Bu da nə ilə əlaqəlidir? Bilmirəm, öz ailəsində necə olub. Yəni, sizin ailəmizdə necə olub, onu bilmirəm, deyə bilmərəm. Amma burada fakt narsistə rast gəlib belə bir, yəni belə bir təsəvvür. Çünki narsistlər insanı dəyərsizləşdirir və bu da həmən o manipulyasiya gedir, həmən o xanım, sizin bacınız da deyəsən. Həmən manipulyasiya gedib və inanıb ki, hə, doğrudan da mən dəyərsizəm, mənə heç bir şey yaraşmır və bu kimi gedib deyişib beynində düşüncələr özü haqqında. Bəlkə əvvəlcədən də özgüvən zəifliyi olub deyə, həmən hadisəni qəbul edib, inanc kimi qəbul edib. Məsəl üçün, belə bir insan var, əgər onun özündə, özünə inam olsaydı, həmən o insan onu təlqin edəndə ki, sən dəyərsizsən, sənə heç nə yaraşmır. İnsan deyəcək ki, xeyir ola, mənə heç nə yaraşmır da. Yəni, burada konflikt gedəcək. Bu, onunla mübarizə aparacaq. Amma bu hadisədə qız mübarizə aparmayıb və inanıb ki, doğrudan da bu belədir. Amma siz doğru vurğuladınız. Əslində o fikirləri söyləyən mən təxmin eləmişdim ki, həmin adamda narsistlik var. Qadındır, amma narsistlik var həmin qadında. Mən onu təxmin eləmişdim. Yəni, düz deyirsiniz, əvvəlcədən özgüvənsizlik var idi. Gedib orada da yəni, susub deyə onu artıq yəqin ki, beynaltı sağlıb. Bəs onu necə yenə bilər? Terapiya keçsə yaxşı olar. Bir də ki, əgər qıcıqlandırıcı davam edirsə işini, yəni necədir vəziyyət? Yenə də var, yoxsa ki... Bəli, yenə də var, davam edir, illərdir davam edir, artıq 10 ildir. Qız görək özü özündə güc tapsın, terapiya gəlsə çox gözəl olar. Özü özündə güc tapmalıdır ki, bir də terapiya vasitəsilə bunu aşsın və o insanı narsiz kimi qəbul eləsin ki, bu insanlar məni bunu tərgin edir. Əslində, mən belə deyiləm. Yəni, onu sındırıblar elə belə o qızın. Aha. Mən əslində o narsistlər haqqında onun yanında tez-tez danışıram ki, bəlkə beyninə batsın, onu fərqinə varsın ki, həqiqətən də o həmin adam narsist idi buna deyən və fikrini beyindən uzaqlaşdırsın. Qeyri-mümkündür, qeyri. İnanıb, o dərəcədə inanıb. Təəssüf. İnsan özü görə istəsin özünə kömək eləmək. Hərdən olur ki, həmin o sözlər ki, onun yadına düşür, başlayır, yəni qusmağa. Bir neçə gün davam edir halsızlıq. Psixosomatika. Bax, bir tərəfdən şeydir ya, məsələn. Deməli, bir tərəfdən inanır, amma bədən isə inanmır, bədən qəbul etmir. O qaytarmalar, qusmalar, o deməkdir ki, qəbul etmirəm bunu. Orada konflikt gedir, ona görə psixosomatika gedir. Aha, bir bu düşüncə üçün neçə terapiya, yəni neçə seansdan sonra o terapiya ona təsir edə bilər ki? Bilsiniz, demək olmur neçə seans. Belə uzaqdan uzağa demək, görə insan gəlsin ki, bilək. Və proses əsnasında bu gedəcək. Yəni, əgər desəm ki, 5 seans, 3 seans, 2 seans yox. Amma EMDR terapiya ilə daha tez effektə nail oluruq. Amma özü istəməlidir. Yəni, bax, siz istəyirsiniz, o istəmir, yox. Özü hazır olmalıdır, özü gəlməlidir. Çünki əməkdaşlığı o eləyəcək, onun beyni ilə işləyəcək. Aydındır. Çox sağ olun. Vaxtınızı aldım. Xoşdur, xoşdur. Oldu. Sağ olun. Aysel, Baxış Əlizadə. Buyurun. Salam. Səs getdi, bağlandı. Aysel, səsinizi açın zəhmət olmasın. Eşidilir səsim? Bəli, bəli, gəl. Mənim qorxum hörümçəklə bağlıdır, doğrusu. Və mən həddən artıq qorxuram hörümçəkdən. Yəni, nöqtə boyda bir hörümçək olanda belə qışqırıram, onu təcil oradan götürmələrini istəyirəm. Da, məsələn, mən görsəm ki, otaqda hörümçək var, sonra onu itirsəm həmin otaqdan, görsəm ki, yoxdur hörümçək, sonra mən otağa girməyəcəm. Ta ki, o hörümçək tapılana qədər. Yəni, o qədər qorxum. Hətta, yəni, mən heç bilmirəm ki, uşaqlıqdan gəl. Yəni, mən özüm-özümü tanıyandan hörümçəkdən dəhşətli dərəcədə qorxuram. Heç, yəni, telefonda şəkillərinə də baxa bilmirəm. Yəni, risk, məsələn, videosu falan gələndə telefonu atıram əlimdən və yaxud televizorda baxa bilmirəm, üzümü çevirirəm, yuxularıma girir. Yəni,
dəhşətli bir qorxudur yəni məndə, amma mən bilmirəm Aysel, amma bilməlisiniz, yadınıza düşməlidir ki, bu hardan gəlib? Ola bilsin hər hansı bir filmdən gəlib, ola bilsin uşaqlıqda üstümüzə hörümçü yatıblar, ola bilsin görmüsünüz kimsə deyib ki, bu qorxuludur. Belə-belə informasiya oturub beyninizdə. Bu yaxınlarda olmuşdu məndə belə bir xanım. Düz, sizin kimi deyirdi, ona görə mən gülmək tutdu. Bir telefonda da baxa bilmirdi. Telefonda hörümçəyin şeklinə də baxa bilmirdi. Və mən onunla işləyəndə çıxdı ki, bağ yerində olub və bağ yerində uşaqlar üstünə hörümçəyə atıb uşaqlıqda. Ondan sonra kino baxıb hörümçəyinlə əlaqəli belə qorxulu adam yiyən hörümçəyə belə bir şeylər baxıb. İndi deyərəm daha da qorxarsınız. Yəni bu film idi. Mən danışanda belə indi gözüm belə uçaqda gəzir ki, görüm harada hörümçək var yoxsa yox. Elə ona görə biraz ehtiyatla danışıram. Və bir seansa biz onu həll elədik. Cəmi bir seansa EMC terapiya ilə və hətta gətirdim Google-da açdım. Artıq bunu işlə dedi, "Yox, yox, yox, qorxuram, ay bədən, ay başım, ay nə bilim nə." Sonra işləyəndən sonra, bunlar keçəndən sonra çıxartdım, dedim, "İstəyirsən göstərim şey." Deyir, "Yox, göstərmə." Deyim, "Gəlin göstərək də, göstərim sən." Açdım Google-da hörümçəyi göstərdim. Deyir ki, ayında rahat baxıram. Sonra dedim ki, bu otaqda olsaydı tapıb sizə göstərərdim. Heyf ki, otaqda yox idi. Yəni rahat oldu bir seansa. Amma tapmalısınız ki, hərdən gəlir. Çünki mən uşaqlığımı belə xatırlayan bir adam, yəni yaddaşım güclüdür. Amma belə nə qədər xatırlayıramsə, nə qədər dərinlə gedirəmsə, yəni uşaqlıqda məri, yəni onu görəndə qorxduğumu xatırlayıram və bilmirəm ki, hardan xatırlamışam. Mənim üçün həqiqətən çətindir, yəni o qorxu ilə yaşamaq. Hardasa var, Aysel, hardasa var. Prosto beynimizə atın, görünsə nə cavab gələcək. Şey ola bilər. Musifilm ola bilər, haradasa görmüşsünüz, haradasa kimsə deyib hörümçək qorxulur. Nəsə informasiya var, onu tapmaq lazımdır. Çox sağ olun, çalışamam ki, bir daha tapın. Buyurun, buyurun. User adı yoxdur, ona görə buyurun. Açdım mikrofonunuzu. Axşamınız xeyir, Nərgiz xanım. Təlimə görə çox sağ olun. Adım Şəbnəmdir, psixologiya üzrə 4-cü kurs tələbəsiyim. Sualım ondadır ki, bizim bir qohumun uşağı var. O uşaq səhərlər məktəbə gedəndə qusmamış evdən bayıra çıxmır. Yəni, istər yeməyi yesə, istər yeməyi yeməsə. Bu ancaq həftə içi olur, yəni 5 gün. Ancaq məktəbə getdiklər, getdiklər. Şənbə bazar, məsələn, evdən çölə çıxanda bu hadisə baş verilir. Amma ancaq məktəbə gedəndə. Amma məktəbi çox sevir. Məsələn, valideynlər deyir ki, 5-ci gün dərsə getmə. Deyir, yox, mən dərsdən qala bilmərəm. Müəllimlərini çox sevir, uşaqlarla əlaqəsi yaxşıdır. Amma yəni belə, bağçaya gedib, bağçaya da gedəndə bu hadisə baş verir. Bağça dövründə ilk həftənin 5 günü qusmadan evdən çölə çıxmır. Yəni, yemək yesə, yeməsə. Yəni, bu problem nədən irəli gələ bilər? Siz dediniz ki, bağça dövründən gəlib. Ola bilsin, bağçada hər hansı bir hadisə olub, müəllimə qışqırıb və yaxud güclə bunu yeməyə yedizdiriblər. Nə bilim, müxtəlif cür hadisə olub, nəsə qorxub, neynir və ona görə də və yaxud anasından ayrı düşüb, bunu qəbul edə bilməyib. Uşaqlıqdadır, hardadırsa, o bağça dövründədirsə, əgər bağça dövründən gəlsə. Onu taxmaq lazımdır. Amma bağçanı da çox sevib. Yəni, ay bağçadan qorxsun. Mən soruşmuşam ki, bəs bəlkə ola bilər ki, bağçada müəllimələrindən qorxuzub, sizin dediyiniz kimi, və yaxud da nəsə uşaqlarla bir problem olub. Amma yəni, bağça dövründə də çox yaxşı olub münasibət. Psixosomatikadır. Burada elə bir ki, bədən qəbul etmir. Bax, o nəyi qəbul etməmək öyrənmək lazımdır. Bəlkə anasından ayrı qalmağı qəbul etməyib. Nə isə qəbul etməyib deyə psixosomatikadır bu. Kökündə psixoloji durum var. Amma şənbə bazar, məsələn, mamasından ayrı gəzirlər də, yəni ya atası ilə, ya nənəsi ilə. Onda yəni belə bir problem baş vermir. Ailənin bütün üzvləri ilə tək çölə çıxa bilir. Deməli, nəsə bağça ilə, nəsə tədris müəssisəsi ilə əlaqədar nəsə hadisə var. Belə uzaqdan demək olmur. Çox sağ olun. Gülnarə Xəlilova, buyurun. Salam, axşamınız xeyir. Salam. Məndə belə bir şey var ki, yeniyetməlik dövründən bu yaranır. Aknələr var, bilirsiniz ki, üzdə səpqələr falan. Amma belə deyim, tipi olaraq bütün təhlillərdən keçirəm, analizlərdən. Ciddi bir şeyim yoxdur, allergiyalarım yoxdur, heç bir şey yoxdur. Yeni müalicələr olunur tip bir baxımdan, amma sonradan yeni yaranır. Bunun hər hansı bir psixosomatik olaraq bir təsirləri ola bilərmi? Ola bilər. Burada münasibət qorxulu ola bilər.
ümumiyyətlə üzdə baş verən hər hansı bir şey münasibətlərdən irəli gəlir. Tək sevgi münasibəti deyil, ailədə olan münasibətlər. Yəni, neçə yaşında bu baş verib, onu tapmaq lazımdır ki, hansı yaşda baş verir və bu yaşda hansı hadisələr baş verirdi. Bax, indi özünüzə sual verin. Neçə yaşda baş verib, başlayıb və həmən zaman 6 ay qabaq, 1 il əvvəl hansı hadisələr baş verirdi. Onda siz onun kökünü tapacaqsınız. Çox zaman münasibətlərlə əlaqəli olur. Gülnar xan bağladınız mikrofonu və düşünürəm ki, Türkan. Türkan, yandırıram mikrofonu, amma nəsə yanmır. Salam. Salam. Bağışlayın, narahat edirəm. Məndə belə bir problem var. Özümdən asılı olmayaraq hər şeydən qorxuram, hər şeyi itirməkdən. Məsələn, kimsə, məsələn, qəza keçirdi, yol çıxanda maşına minirəm, qorxuram. Sonra birdən ağlıma gəlir ki, ay, uşaq, bir dənə uşağım var, məsələn, uzaq olsun, uşağıma nəsə olar, ölər. Sonra, məsələn, deyə, yeni il gəlir, yeni il nələ, yol qalara falan belə baxıram, deyirəm, mən onsuz da özümə nasıl olmur, bu fikir niyə mənim ağlıma gəlir, bilmirəm. Yeni il gələcək, öləcəm, ay, nə olacaq, öləcəm, ancaq bu fikirlər gəlir, özümə nasıl deyil. Ha, həkimlərə falan gedirəm, yenə də düzəlmir. Bundan necə qurtula bilərəm? Yəni, çox istəyirəm ki, qurtulum, əvvəlki hala qayıdım. Birincisi, bir şey soruşmaq istəyirəm ki, kimisə haçansa itirmisizmi? Kimsə gözün qabanda xəstə olub, rəhmətə gedir və yaxud belə Xəstə, mənim babam, mən uşaq vaxtı 5 yaşım olanda dünyasını dəyişib, gözümün qabanda, yəni ağzından kök falan gəlirdi, mən sildim. Bəli. Sonra nənəm, yəni xəstələnmədən durduğu yerdə rəhmətə getdi, təzəlikdə bir il olur. Sonra müharibə dövrü bizimin Gəçevirdə olanda elə bil ki, başımızın üstündə bombalar falan partladı. Mən nə ağlamadım, nə qışqırmadım. Sadəcə ancaq pal-paltarı yığırdım ki, tez burdan çıxmalıyıq, tez evə getməliyik. Bilmirəm, yəni bu travma məndə necə alınıb, necə yaran bilmirəm. Amma yəni bu travma atamda da var, rəhmətli nənəmdə də var idi, əmim qızında da var yəni. Bilmirəm, bu panik ataqdım, nədimi, sinəmdə ağır olur, boğulma hissi olur, başım sıxılır, alnım sıxılır. Yəni çox qəribə hiss, mən belə deyil idim. Yəni çox düzəlmək istəyirəm, hədsiz düzəlmək istəyirəm. Yəni bunun artıq eləmək, sadəcə fikirləşirəm ki, filan şey olacaq, həmən vaxt gəlir, həmən şey olmur. Onda indi mən özümə başa salıram, özümə başa salmağa çalışıram. Onsa sən düşüncələrin düzgün deyil, onsa sən düzgün düşünmürsən, düşünürsən ancaq olmur. Belə özümü sakitləşdirməyə çalışıram. Amma özümə nasıl olmayaraq, yenə də nəyəsə baxıram, öldü, biz də öləcəyik. Uşaq öldü, ay mənim uşağım, ay belə Allah uzaq eləsin. Yəni, o düşüncələrdən qurtulmaq istəyirəm. Necə qurtula bilərəm? Türkan, elə indi bu dəqiqə siz sualı verdikcə də özünüz cavablarını verdiniz. Bir neçə hadisələr baş verir, harada ki, ölüm olur. Və siz uşaq yaşından, 5 yaşından artıq ölümlə üzləşmişsiniz. Bir var ki, insan büyüyür, 45 yaşında ölüm görür. Sizsə uşaqlıqda, yəni bir uşaq üçün ölümü görmək nə dərəcədə, necə qorxulu olmaya bilər? Elə oradan başlayıb sizlə. Sonra deyirsiniz ki, atamda da olub bu. Bunlar nədir hamısı? İnformasiyaları belə almışsınız. Atamda da var. Aysa, atamda da var. İnformasiyalar... Məsələn, siz deyin. İnformasiyaları almışsınız ki, ölüm var. Ölümdən qorxmaq lazımdır. Bir də ki, başımıza gələn hadisə. Yəni, bu hadisələr hamısı sizin beyninizdə qalıb, heç ona getməyib. Ona görə, bax, o hadisələri işləmək lazımdır hamısını. Mən fikirləşirəm ki, məsələn də, yəni o hissdən necə qurtulum bilmirəm. Ancaq beynimdə ölmək. Ya, məsəl üçün fikirləşirəm ki, mən nənəm böyüdüb, nənəmə nəsə olsa mənim ürəyim partlayacaq. O ürəyim partlayacaq söhbətini beynimə yetmişəm. Sonra heç nəyə əl vura bilmirəm ki, haradasa elə bilirəm ki, hər yerdə qan var, o qan mənim əlimə keçəcək, hepatit olacağım. Sonra kimsə rak olub, məsələn, mən də olacağım.
Ancaq belə düşüncələr, bu düşüncələrdən necə qurtula bilərəm? Burada həm də OKR da görsənir sizdə, yəni ki, qan oldu, batacağım, eləyəcəm. Bu biraz obsesiv kompulsiv pozuntudan da simptomlar var. Adətən panik atakda belə qarışıq simptomlar da olur. Yəni burada həm o sizdə terapiya almanız əslində. Yəni belə tək indi burada sizi bunu müalicə etmək mümkündür və hər nə məsləhət də versəm, yəni heç bir məsləhət yəni uyğun gəlməyəcək. O hadisələr işlənməlidir, bir də həmin düşüncələr işlənməlidir psixoterapiya ilə. Bətmən düzələcəm. Əlbəttə mütləq. Yəni, bu bəli, bu hadisələri həll edəndən sonra mütləq düzələcəksiniz. Çünki o uşaqlıqdakı qorxuları, o informasiyaları, o hadisələri beyninizdə həmin o şeyləri yığışdırandan sonra düzəlməlisiniz mütləq. Bilmək istəyərdim ki, təkcə o birsiləri yenə bilirəm, öz aləmimdə düşüncələrimi özümə sakitləşdirə bilirəm, özümə başa sala bilirəm, duya bilirəm. Ancaq bu ölüm qorxusunu yenə bilmirəm. Onu mən, məsələn, düşünürəm ki, görəsən mənə hardansa işarə mi gəlir, mən öləcəm mi, bu mənə işarədir mi ki, gəlir, mən bunları düşünürəm. Yəni, bu qorxudan necə azad olun, bilmirəm. İrrasional düşüncələrdir bunlar hamısı və yenə də dediyim kimi bir də bir şey var, ölüm qorxusu olan insanlarda, bir də özündə xəstəlik axtaran insanlarda cəzalandırma var, günahkarlıq hissi var. Yəni siz o günahkar ola bilsin, o rəhmətə gedəndə siz günahkarlıq qorxudan başqa günahkarlıq hissi var. Yəni bu hissləri işləmək lazımdır, bu informasiyaları yığışdırmaq lazımdır beyninizdə, o zaman yəni, azad olacaqsınız. Ancaq psixologiyadır. Psixolojidir, bəli, psixolojidir. Yəni, düzələcəm də inşallah. İştəsəz düzələcəksiniz. Düzələcək. Yəni, beləmkindən beynimizdə sağlıq sərbəti ki, düzələ bilməyiz. Görü, bunları işləmək lazımdır. İnşallah mən sizinlə görüşəm. Bağışlayın sizin vaxtınızı aldım, üzr istəyirəm. Çox sağ olun. Buyurun. Təşəkkür edirəm. Buyurun. Burada Türkan danışdı. Çox. Başqa sual verən var, yoxsa burada qızlar da cavabladı. Aha, burada Çinarə xanım, buyurun, siz də sualınızı alaq. Salam, əvvəla təşəkkür edirəm forma görə. Sualım oldu ki, çox özünüm çox aşağıdır, ən çox maddi sıxıntılarım olur. Yəni, puzluqdan çox qorxuram. Və yaxud da evdə yaxşı giyinirəm, keçinirəm, çölə çıxanda məndən daha yaxşı görəndə öz yönüm sürətli bir şəkildə aşağı inir, özümə pis istəyirəm, yəni bununla nəyə başa çıxa bilərəm. Harada sizi müqayisə ediblər? Kim sizi müqayisə edib? Ha, o ailəmdə olur. Məsələn, mən rəssamlığa çox rəsm bacarıqları olan biriyəm, amma vaxtında mənim üzərimə düşmədilər, arxamda dayanmadılar da. Yəni, indi tibəsiyəm, amma burada nə gəzirəm, özüm də bilmirəm, sadəcə oxuyuram. Yəni, anam istəmişdi, mən axalatda olum, ona görə oxuyuram. Amma içimdə hələ də o rəsm sevgisi qalıb da. Ancaq ürəyim istəyəndə çəkə bilirəm. Yəni, belə qeyri vaxtı məni məcbur elə, əlimə qələmi alıb rəsim çəkmərəm. O qədər çox soyudublar ki, məni elə, həmişə potensialımı çox aşağı görürlər, bacarıqsız olaraq görürlər. Bu da sizin cavabınız. Yəni, evdən gələn həmən o bacarıqsızsan, yəni bu cür nə təlqinlərlə. Amma siz baxın, doğrudan mı bacarıqsızsınız? Doğrudan mı heç bu vaxtacan heç bir şey nail olmamısınız? Deyirsiniz ki, axalatdı, yəni həkimlikdə oxuyursunuz da, belə başa düşdüm. Yəni, doğrudan mı bacarmamısınız? Yəni, niyə görə özünüz haqqında bu qədər mənfi fikirdəsiniz? Siz düşünün ki, bu düşüncələr hamısı sizə digər yerlərdən gəlib, irrasional fikirlərdir və sizin beyninizə yerləşib. Baxın, doğrudan mı belədir? Yəni, siz bu vaxtacan öz nailiyyətlərinizi önə çəkin. Uğursuzluqları yox, uğurlarınıza baxın. Görün, məktəbə getmişsiniz, necə oxumusunuz? Məktəbi bitirmişsiniz, özünüz daxil olmuşsunuz, yoxsa sizə kömək ediblər? Universitetdə oxursunuz, özünüz oxursunuz, yoxsa necə? Yəni, bu kimi nailiyyətlərinizi dəyərləndirin. O zaman özünüzə dəyəriniz, özünüzə güvəniniz qalxacaq. Və bir də ki, həmən o fikirləri özünüzdən uzaqlaşdırın. Uzaqlaşdırın necə? Yəni, bu sizə deyilən fikirlərdir, bu siz deyilsiniz. Sadəcə olaraq qıraqdan gələn informasiyadır. Yəni, belə özünüzə kömək edə bilərsiniz. Hər şey yarıda qalır, ona görə özümə heç güvənə bilmirəm. Ya özümü yarıda qoyuram, ya ailəm mənə inanmır, ona görə yarıda saxlayıram.
Kənar təsirləri. Ay sağ ol. Kənar təsirlərə çox gedirsiniz. Kənar deyəndə ki, bu kənar deyil, əslində ailəvizin içidir. Siz böyümüsünüz, onları böyük kimi görmüsünüz. Onları avtoritet kimi görmüsünüz. Və onların sözü sizin üçün vacib olur. Və bu normal bir şeydir. Amma baxın ki, bu toksik fikirlərdir. Yəni bu sizi tamamilə aşağı salan, dəyərsizləşdirən fikirlərdir. Və düşünün ki, bunlar yenə də deyirəm, öz müsbət nailiyyətlərinizi irəli çəkin. Bu yarımçıq qalmışlıq hardan gəlib? Niyə gəlib? Kim eləyib? Necə eləyib? Biz günahkar axtarmırıq heç zaman. Sadəcə olaraq dərk edin ki, hardan gəlib, necə olub, niyə görə belə baş verir? Yəni bunların üzərinə getsəz və öz dəyərinizi artırsaz, öz müsbət keyfiyyətlərinizi görsəz, irəli gedə bilərsiniz. Və başladığınız işi, istədiyiniz işi görsəz, orada daha çox nailiyyət əldə edə bilərsiniz. Nəinki istəmədiyiniz işdə, bax bu da var. İnsan istədiyi, sevdiyi işdən zövq alaraq yaradıcı olur. Amma sevmədiyi işdən güclə gedir, gəlir və sadəcə olaraq yəni xoşa gəlməyən həyat sürür. Amma həkimliyi də əgər özünüzü görürsünüzsə, yəni bu da çox gözəl bir peşədir, əlbəttə. Çox sağ olun. Bir də bir sualım da var, olar onu da verim. Buyurun. Bir də özümü həmişə xəstə olaraq görürəm. Yəni elə bilirəm ki, mən ağır bir xəstəlik keçirdən nə ətrafım, sevdiklərim, əsas da ailəm məni daha çox dəyər verir, qayğı göstərəcək, məni itirməkdən qorxacaqlar, belə bir şey var. Amma heç nə xəstəlik yoxdur. Sadə fikirləşirəm xəyalım. Siz deməli, sizə özünüzə qarşı diqqət hiss etmirsiniz deyə beyninizdə belə bir fikirlər var ki, xəstələnsəm, bu mənə sevgi və diqqət gətirəcək. Bax, bir yaxdı qadın haqqında danışdım, ikinci dərəcəli mənfəət. Bax, həmən şey sizdə də var. Yəni, bu sizi xəstəliyə apara bilər, psixosomatik cəhətdən, bədəniniz, kürəyiniz, yəni müxtəlif orqanlarınız ağrıya bilər ki, diqqət çəkmək istəyirsiniz. Amma baxın, görün, bu sizə lazımdır, yoxsa yox. Beləmi diqqət çəkə bilərsiniz, yoxsa özünüzü inkişaf elətdirərək, uğur qazanaraq diqqət çəkərsiniz. Bir onları müqayisə edin və özünüz qərar verin. Təşəkkür edirəm kömək elədiyiniz üçün, sağ ol cavabladığınız üçün. Xoşdur, buyurun. Gülpəri Əliyeva, buyurun. Çox özür istəyirəm, əziz dostlar, hörmətli izləyicilər. Hər birinizin sualları var yəqin ki, amma nəzərə alaq ki, biz Nərgiz xanımı düşündüyümüzdən daha çox eksploatasiya elədik. Nərgiz xanım 3 günündən sonra konsultasiya sıra biraz da yorğundur, hiss olunur artıq səsində də. Ona görə təklif edirəm ki, axırıcı sual Gülpər xanımın sualına cavab versin də artıq səsləndirib deyən. Və ondan sonra sizin hər hansı bir suallarınız olsa və hətta Nərgiz xanımın şəxsi səhifəsi bizim Instagram səhifəmizdə, yəni bu tədbirin psixoloji departamentin deməli izlədiyi səhifələr arasındadır, şəxsi səhifəsidir, hər dəfə qeyd edirəm hər gün. Deməli, keçə bilərsiniz Nərgiz xanımın öz səhifəsinə və bunu tövsiyə edirəm ki, eləyəsiniz. Mütəmadi olaraq suallarınızı ya onun paylaşımlarında tapacaqsınız, suallarınızın cavabları daha doğrusu, ya da suallarınızı birbaşa direktə yazaraq Nərgiz xanıma yönləndirə bilərsiniz. Azad olan kimi sizin suallarınızı yəqin ki, böyük ehtimalın həvəsində də cavab verər, yönləndirər. Üstəlik, birbaşa siz daha açıq danışa bilərsiniz. Forum çərçivəsində belə hər kəs öz problemini tam açıqlaya bilmir. Ona görə də Nərgiz xanım bu çərçivə daxilində mümkün qədər yönləndirmə verir sadəcə. Amma baxın, araşdırmaya, fərdi araşdırmaya və yaxud hansısa bu şəxsi problemlərin müzakirəsini çıxartmır. Ona görə ki, bunlar konfidensial məsələlərdir. Yəni ki, qapalı, çox özəldir və hər bir pasiyentin hüquqlarını qorumaq üçün bunları qrup şəkildə belə açıq müzakirə etmirik. Ona görə Gülpər xanım, suallarınızı verin. Ondan sonra da tədbirimizi bu gün yekunlaşdıraq. Səsim gəlir, zəhmət. Bəli, bəli, buyurun. Deməli, mən də işdə qazanmadım də. Mən universitetə qəbul olanda ailəmdə çox belə təpki gördüm. Məndən küçüldüm ki, oldum deyənə. Mən də elə bir bu sayı elə cəhəyi mənim işlərimi olmadı, onu istəmirdi. Elə bir ki, o hadisə evdə çox belə şey qarşılandı. Mən atama qarşı çıxıb oxumağa davadım. Amma bu sayıdan küstüm və mənə elə gəlir ki, ona görə mən bu işdə uğur qazana bilmirəm.
Düzdür, məktəb psixologu işləyirəm. Psixolog olduğum üçün bunu rəhmətləyirəm. Hətta əvvəllər artıq bir 20 ildir. Mən əvvəllər deyə bilirdim. Mən psixologiyanı oxuyuram, psixolog deyirəm. Deyirdim, ədəbiyyat fakültəsində oxuyuram, Bakı Dövlət Universitetinin filologiya fakültəsində. Bunu bir... O, hər adə mən onu yenə bilməmişəm. Də mən fikrimi bilirəmsə, bu normaldırmı? Gülpəri xanım, sesiniz əvvəlcədəndən getdi, gəldi və mən sözün əvvəlini eşitmədim. Bilmirəm, tək məndə getdi, yoxsa bütün iştirakçılarda. Mən əvvəlin başa düşmədim və sonda başa düşdüm ki, siz universitetdə oxursunuz, psixologiya fakültəsində, amma bu sahədə özünüzü görmürsünüz. Belə başa düşdüm, amma əvvəlin nədən qaynaqlanıb, onu eşitmədim sözün açığı. Mən de əvvəlin mən... Eşidirsiniz indi. Bəli, gedir gəlir. Kimsə əgər eşidibsə, başa düşübsə mənə bir dənə izah edə bilər. Mən xanıma və yaxud siz bəlkə mənə Instagrama yazasınız, mən sizə cavab verim. Yəni amma istəyərdim ki, burada cavablandırım. Artıq sual verilib. Aha, səs qırılır, bəli. Bəzi fobiyalarım var. Yaxınlarımı itirmək kimi bir. Mən 13 yaşında anamı itirdim. Ondan sonra elə bir ki, indi də uşaqlı nəsə olmuş. Yıllarım var. Atası deməli razı olmayıb seçdiyi ixtisasla bağlı. Mən gələ bilərəm. Yoxsa ömür boyu bu Əlbəttə öhdəsindən gələ bilərsiniz. Burada yenə də həmən o itirdiyiniz momentləri aradan qaldırmaq lazımdır. Sonra özgüvəninizi bərpa eləmək lazımdır. Sizdə elə bil ki, özgüvən elə bil ki, əskikliyi var. Aha, psixolog işləyir, lakin bunu açıq şəkildə deyə bilmir, bəli. Bax, burada əgər siz deyə bilmirsinizsə, əlbəttə özünüzdə konflikt yaşanır içərdən. Bir tərəfdən mən bunu oxuyuram, bunun üçün əziyyət çəkirəm, amma bunu ortaya çıxarda bilməyəcəyim. Əlbəttə ki, burada özünüzdə biraz geriləmə yaşayacaqsınız. Əlbəttə ki, həvəssiz olacaqsınız. Əlbəttə bunu aşa bilərsiniz. Bunu aşa bilərsiniz. Yəni, bizim əlimizdə, insanların əlində böyük bir potensial var. Biz əgər istəsək, hər bir şeyi aşa bilərik. Sadəcə istək və bunu həyata keçirtmək arzusu lazımdır. Və bir də hərəkət etmək. Əgər insan hərəkət etsə, hər bir şey nail ola bilər, Gülpəri xanım. Sadəcə həmən o yaraları sarıyandan sonra, sarıya-sarıya, başa düşə-düşə, dərk eləyə, dərk eləyə. Sanki, sanki hər bir maniyə var. Bu sizin beynimizdəki maniyələrdir əslində. Beynimizdəki maniyələri yığışdırsaz, həyatınız daha dəyişəcək. Bloklarınıza yığışdırsaz əgər. Yəni, öz üzərinizdə çox işləməlisiniz. Simbol uşaqlıqdan əgər belə dinəncilərə rast gəlmişsinizsə, ailə tərəfindən, baskılara rast gəlmişsinizsə, öz üzərinizdə işləməlisiniz. Həm də ki, psixoloq üçün öz üzərində işləmək birinci dərəcəli vəzifədir. Əgər siz özünüzlə bacara bilməsəniz, digər insanları kömək edə bilməyəcəksiniz. Təşəkkür edirəm. Xoşdur, buyurun. Buyurun, Kənan müəllim. Yavaş-yavaş yekunlaşdırırıq. Çox təşəkkür edirəm bu möhtəşəm foruma görə, bu möhtəşəm suallara görə. Kənan müəllim, sizə böyük təşəkkür edirəm. Əslində, biz sizə minnətdarımızı bildirik. Nəriz xanım, 2 saata yaxın siz həqiqətən çox diqqətlə bir-bir özünüz, bütün izləyicilərin suallarını da cavablandırırız. Bir-bir özünüzlə bütün minnətdara apardınız. Həqiqətən də mən böyük məmnuniyyətlə istəyərdim ki, pasientlər, tələbələr, eyni zamanda mütəxəssislər bir praktik məşğələlərdə də sizlə bir yerdə görüşsünlər. Təbii ki, MDR terapiyası bugün aparıcı metodikalardan biri olduğuna görə düşünürəm ki, mən özüm də onu mütləq şəkildə yaxın zamanlarda təkmilləşmə baxımından keçməliyəm. Ona görə ki, bilməməyim, artıq MDR terapiya metodikasını bilməməyim mənə artıq bir qədər təksilah edir. Və növbəti bizim görüşlərimizdə də MDR-la bağlı bizim digər peşəkar mütəxəssisimiz də, eyni zamanda MDR terapiya Azərbaycan təmsilçisi Süleyman bəy, eyni zamanda mənim çox yaxın dostum və deyim ki, dostluğumuz da uzun müddətli davam edir. Hətta Süleyman bəy vaxtı ilə Misirdə ali təhsil alıbdır. Baxmayaraq ki, daha öncə menecment sahəsində daha çox təhsil almışdı və ondan sonra biz illərdə artıq ailəvi dostluq münasibətimizi saxlayırıq və eyni zamanda hətta bir çoxları yəqin xatırlamır, almalı marketlər şəbəkəsində rəhbərlərdən biri idi. Yəni, təcrübəli idarəçi olmağına baxmayaraq, psixologiyanı həmişə sevirdi deyəm və psixologiya üzrə təkmilləşmək keçib artıq növbəti təhsilini alır və sonra növbəti mərhələdə
MDR terapiya nümayəndəliyini alıb və Azərbaycan MDR terapiya nümayəndəsi olaraq fəaliyyətini davam edir və bu gün də hələ də özlərində çalışır, təkmilləşir. Yəni belə bir böyük təkmilləşmə və təhsil potensialı olan mütəxəssislər həmişə məndə də motivasiya yaradır, həvəs yaradır ki, ax mən nəyisə çatdırmamışam, nəyisə həqiqətən də gecikirəm, mən bir də öyrənməliyəm. Və ona görə tövsiyə edirəm ki, bu metodlar bu gün progressiv metodikalardır və elmi metodikalardır, bir də qeyd edeyim. Misal üçün MDR terapiyaya yazılmaq üçün tələblərdən biri insan mütləq şəkildə kliniki psixoloq olmalıdır ya da həkim psixiatr olmalıdır, ən aşağısı psixoterapevt olsa lap yaxşı ki, MDR terapiyanın tətbiqində sualları yaranmasın. Yalnız ümumi psixologiya təhsili alanlara mən hətta bir neçə nəfər tövsiyə etmişdim tədrisə keçsin. Məlum oldu ki, ümumi psixologiyadan sonra mütləq şəkildə insan kliniki psixologiya üzrə ixtisaslaşmalıdır ki, və kliniki təcrübəsi olmalıdır ki, MDR terapiya tədrisində o tam şəkildə mənimsəyə bilsin. Yəni, tələbləri günü-gündən də təkmilləşir və bu istiqamət bugün psixofiziyologiyanın belə deyək də bu növrəsində qurulubdur deyən və qeyd elədiyi kimi daha öncəki metodikaların hər birisinin özündə əks etdirir bir qədər. Yəni siz baxsanız metodikaların çoxsuna mən Süleyman Bayanın hardasa 1-2-3 saata yaxın bu mövzuda fərdi bir danışığımız olmuşdu və o qədər maraqlı məqamlara toxunurdu ki, biz paralellər tapardıq. Məsəl üçün MDR terapiya ilə NLP arasında, NLP ilə sonra növbəti psixanalizlə bağlı, kognitiv terapiya ilə bağlı, geçtartla bağlı paralel də tapırdıq ki, hansı metodikalar, hansı formada MDR-də öz əksini tapar. Və ona görə bu gün də biz eyni əksini gördük ki, Nərgiz xanım da qeyd elədi ki, qaynaq mənbəyini yəni keçmişdə axtarmaq lazımdır. Yəni burada psixanalizi bilmək bizə kömək edir ki, daha çevik şəkildə mənbəyinə fokuslaşaq. Amma psixanaliz metodika kimi, yəni problemi aradan qaldırmaq üçün doğrudan da uzun müddətli və bizim pasiyentlər üçün biraz uyğun olmayan metodika çox vaxt olur. Ona görə ki, insanlar deyir ki, mən gəlmişəm 3 seansdan, 4 seansdan sonra mən problemim artıq dəyişilməyini gözləyirəm. Bizdən belə möcüzəvi sürət gözləyirlər. Psixanalitik səksinə tələsmir deyir ki, biz yavaş-yavaş biz sizin fantaziyalarınızı, yuxularınızı təhlil etməli. Ona görə bu cür metodikaların inteqrasiyası və təkmilləşməsi, hər tərəfli bir-birinin tamamlanması imkan verir ki, mütəxəssis artıq mono metodik mütəxəssis olmur. Yəni, mən yalnız bu metodika ilə işləyirəm demir. Faktik olaraq, patientlə işləyən olur mütəxəssis. Metodikalar sana imkan verir ki, daha yaxşı insanı dərk etsin, təhlil edə bilsin və o təhlildən sonra onu hal-hazırdakı olduğu mövqeydə arzu etdiyi mövqeyə çatdıra bilsin. Ona görə də təşəkkür edirəm Nərgiz xanım sizə hər tərəfli bu gün səbirli olaraq bütün suallara belə diqqətlə cavab verdiyinizə görə. Və arzu edirəm ki, növbəti tədbirlərimizdə də, forumlarımızda, seminarlarımızda yenə çıxışlarla sizdən görüşək. Çox sağ olun. İzləyicilər üçün də minnətdarım bildirirəm. Bu saata qədər gözlədiyinizə görə, dinlədiyinizə görə. Sağ olun. Çox sağ olun. Kamil, bir də burada xoş sözlər yazılmışdı. Mən o xanımlara da təşəkkür edirəm. Xanımlara, bəylərə. Çox sağ olun xoş sözləriniz üçün. Çox məmnun oldum və çox xoş oldu sizinlə bu günün üzüyə. Təşəkkür edirəm. Bizim ümumiyyətlə forum hər gün saat 8-də indi iştirak edənlər bilirlər. Və bundan sonraki mövzularda da inanın bizdə elə bil ki, baxın, cədvələ baxa bilərsiniz. Bizim Instagram səhifəsində də deməli, forumun cədvəli haqqında iki dənə paylaşım var. O paylaşımın birində ayın 18-nə qədər olan mütəxəssislər və mövzular yazılıbdır. İkincisində 19-dan sonra olan mütəxəssislər 27-sinə qədər daxil hansı mütəxəssislər hansı mövzuda çıxış edəcək. Və Ayda xanım, Nərgiz xanım, ondan sonra da Sabah Gülnara xanım çıxış edəcək və o da çox maraqlı mövzuyla çıxış edəcək və ondan sonra xanımlar, ardıcılıq xanımlar çıxış edəcək və misal üçün 19-una qədər, 20-sinə qədər bir-birdən maraqlı çıxışlar olacaq və orada ona görə tövsiyə edirəm ki, maraqlanan dostlarınızla da paylaşasınız, bu şansı əldən qaçırmayın, belə bir potensialı itirməyəsiniz. YouTube roliklərlə bağlı tez-tez suallar verirlər. Diqqətinizi qaçırmayın, YouTube-da roliklər hamısı yüklənməyibdir. Hələlik yüklənməsi də yoxdur. Yalnız birinci və ikinci günün roliki yüklənibdir. Qalanları hamısı kanslar ki, yüklənilir. Hal-hazırda onlar, deməli, 29-dan sonra əl çatdan olacaq. Yəni, təkrar baxmaq üçün, buyurun, 29-dan sonra YouTube-da başqaları izləyə bilər. Amma məncə, bu canlı təmasın əvəzinə telefonda
yuxuluya yuxuluya çarxlara baxmağın arasında çox böyük bir fərq var. Bu şansı indidən istifadə etmək lazımdır. İndi interaktiv olanda insan canlı təmasda daha çox faydalanır. Sağ olun, gecəniz xeyirə qarşı. Çox sağ olun, gecəniz xeyirə qarşı. Sağ olun.